Nə daşıram gedirəm. Ə, desən hər şey var burda. Adam bir <laughs> məhrəmi olur. <laughs> Yo, hər şey var, əladır. Ə, bizim canlı yayımızı sadəcə indi biz bu dəfə, ə, belə Telegramda da artıq canlı yayım da varıq. Hıh. Ə, orada da YouTube-da da başlayacağıq. Söhbətkə Facebook səhifəsində və söhbətkə YouTube kanalında. Hər birində canlı yayım da varıq. Dostlar, axşamınız xeyirli olsun. Axşamınız xeyir. Bu gün ilk dəfə olaraq bir kitab icmalı eləyəcəyik canlı yayımda. Şapiranın, mhm. Fəlsəfə doktoru Heim Şapiranın Xoşbəxtlik və Böyük Əhəmiyyətli Digər Kiçik Şeylər kitabı. Əla bir kitabdır və belə qərarə gəldik ki, Süper biz bu kitabı, kitabdır. hə, biz bu kitabı məhz canlı yayımda müzakirə etməliyik və Burda niyəsə görə minnətdarlıq hiss olunub. O məsəlsə bu minnətdarlıq olmamalı idi. Bunu dəyişərik. Ee, Əslində burda xoşbəxtlikdir. Xo YouTube-da xoşbəxtlikdir, söhbət obsurisində əh. E, belə deyə. Orda da xoşbəxtlikdir. Hə? Burda da xoşbəxtlikdir, bəli. Burda da xoşbəxtlikdir. Hər yerdə xoşbəxtlikdir, amma Facebook-da niyəsə görə minnətdarlıqdır. Gəl onu da düzəldim mən və bizə Telegram kanalımızdan canlı yayımda izləyə bilərsiniz dostlar. Səs göndərin, səslənsin. Bəli, Telegram kanalımızı söhbətə aç, Telegram kanalımıza abunə olursunuz, səs göndərirsiniz. Xoşbəxtlik nədir? mövzusunda danışacağıq və həmçinin Hayem Shapiro-nun kitabından da bəhs edəcəyik. Bu kitabda nələr var? Siz nə fikirləşirsiniz? Bu bizim üçün çox əhəmilidir və sizinlə də bu mövzuda söhbət eləmək istəyərdik. Görıntimiz və Ə səsimiz yaxşı gəlirmi? Trobe Caspian Plazadır bura. Bəli, Caspian Plazadır bura. Yegan. Niyə görə bura minnətdaram oturub mən. Biz indi hər şeyi düzəldəcəyik, dostlar. Hamsı düzələcək. Ola bilsin ki, internetdən dolayı biraz eee Ləngimələrimiz olsun, amma var ləngimə görüntüdə. Görüntüdə bir damcı ləngimə var, amma əsas səst. Əsas səstdir. Səsimiz yaxşı gedirsə, biz biz bu Mhm. <laughs> Deməli. Assalam, xoşbəxtlik nədir? Hə, Telegramda canlı yayımımız gedir? Bilmirəm, necə baxım ona. Telegram canlı. <laughs> Deməli, məndə öz-özünə rejissor olanda həmişə belə olur. Biz söhbətçi canlı yayımı hardan görməyə olur burada? Nəsə. Hə. Gəl başlayaq biz. Biz başlayaq. Xoşbəxtlik nədir? Haym Shapiro-nun kitabından və Haym Shapiro fəlsəfə elmləri doktorudur və xoşbəxtlik və böyük həm də digər kiçik şeylər ilə bağlı araşdırma aparıb və bu kitabı oxuduqca oxumaq istəyirsən. Mənim ən çox xoşuma gələn hissəsi bu qərb kitablarında nədir, Əli? Burada daim minnətdarlıq hissləri verilir ailəsinə, kimlə bərabər çalışıb onlara. Azərbaycan müəlliflərinin kitablarında mən Çox az sayda kimisə, məsələn, minnətdar olduğunu görərəm. Bizdə biraz belə bir minnətdar olmaq çətinliyi var. Dostlar, Librafın dəstəyi ilə bu kitabı niyə oxumalıyam podkastını canlı olaraq dinliyirsiniz? Artıq əsas canlı hissəmizə başladıq. Səs əladırsa, biz də başlaya bilərik. Xoşbəxtlik nədir? mövzusunda danışırıq. Siz də öz fikirlərinizi səsli mesaj şəklində bizim söhbətçi Telegram kanalımıza göndərə bilərsiniz. Biz də sizin səslərinizi səsləndirəcəyik. Həmçinin xoşbəxtlik nədir mövzusunda siz də chatda, bizim ə, belə deyək, buraxılışımızın chatında, YouTube buraxılışımızın chatında da yaza bilərsiniz. Bizi Facebook-dan izləyirsə, orada da şərhlərdə yazmağınız mümkündür. Hə. Gəl biz Başlayaq. Başlayaq. Prometey konsertində olacaqsınızmı? Olacağıq. Amma siz bizi görməyəcəksiniz. Hal-hazırda 2 dənə xoşbəxtlik nədir yaradılıb YouTube-da. Məncə, aha. Silmə. 1 dəqiqə onda. Orada da getdi nəfər baxır. O nəyə baxır? A bunun nəyə baxılmırəm deyəm bizə görə. Günəns ondur yəni mədə. Yox, bu təaməli başdı. Bir də yerdə başqa canlı yayım gedir. <laughs> Doğrudan. Ha. <laughs> Amma hamı ordadır. Yoxsa? Yox, bir bir neçə adam var. Mən onu YouTube-dan istəyirsən silim? Sən istəsən onu sil, hə. Onlar nəyə baxırlar bilmirik axı biz. Təaməli başdı baxırlar. Bu, <laughs> <da. gülüyor> bu dəge bizi e, YouTube-dan 66 nəfər izləyir. Sildim onu. Mhm. Layvı Bunun sonra template indi şəhər. Burda 68 də var. Əla. Bax burada bir daha söz var. Gəldilər. Mm -hmm. Mətləbə girək. Mhm. Mm e, Nataniyel Hatornun sözüdür. Bir xoşbəxtlik kəpənəyi kimidir. Arxaşınca arxasınca, arxasınca qaçasan, onu heç vaxt tuta bilməzsən. Mm -hmm. Fikrindən daşınıb sakitcə otursan, o özü gəlib çiyininə qonacaq. Belə bir pritsa var. Mm -hmm. Dir ki, bir nəfər düşür dostları deyirlər ki, bir tənha adadayıq, səndə gəl. Əhı. O şonun da aşıqları da var idi bu. Bu adam da gedir ora, görür ki bu dostları ya, meymunlarla cinsi münasibətdədilər. Və bu çox normal qarşılıq illərdə hamısı belə iyrənir şey edir, heç yaxın durmur. Üstün 4-5 il səs keçir, artıq bu dostları ilə də arası çox yaxşı. Ay dilə cəhənnəmə mən də eləyəcəm. Və belə ilk əlinə keçən meymunu tutur. Bu dostları başlayırlar gülməyə. Çey dansı bərabər. Deyir, niyə gülürsüz axı? Siz də bunu edirsiniz. Deyir, yox, getdi lan çirkin meymunu tapdın. Bu, <laughs> bu Bu Britçada da deyilan odur ki, hamının etməyə məcbur olduğu şeyi edəcəksə, hmm. heç olmasa daha fərqli formada eləməlisən. Biz bu, bu xoşbəxtlikdə bu kəpənəyi tapmaq ya da e, gəlib sənə qonması ya da sənin gedib xoşbəxtlik axtarmağın bəzi kitabda səslənən şeylər ya da oxuduğumuz şəx şəxsi inkişaf kitablarında utopik gələ bilər. Hı -hı. Çünki hələ bütün şirkətlər əməkdaşlarına sağlamlıq sığortası ya da həyat sığortası vermirlər. Həmmənin maaşları yüksək, bazar ortalaması ya, yüks bazar ortalamasına yüksək deyil. Hamının iş şəraiti yaxşı deyil. Amma, yəni bu məmumlarla dolu adaya düşmüsənsə, amma burda necəsə bir, daha yaxşı faydalanıb, daha yaxşı faydalanıb bilərsən. Deməli, e, çox maraqlıdır ki, bir neçə gündür təxmini bir 4 dəfə mən öz e, canlı yayımlarımda, həm TikTok-da, Hı. həm də ki, avtostopun canlı yayımlarında ə Prochperli ilə bağlı mövzular, o birə ona yaxından, uzaqdan əlaqəsi olan mövzular qoyurdum. Onlardan biri də Şapiranın verdiyi, sənin öz Telegram kanalında ünvanladığın, xoşbə ən xoşbəxt anınızın ə, formasını təsəvvür etsinizsə, o hansı formada olardı? Hı. Hmm. A olsun. Ə, təsəvvür edin. Heç kim öz xoşbənlini təsəvvür edə bilmədi. Sonra ikinci sual verdim, arzunuz nədir? Həm ə arzularını və xoşbəxtliyini taktil bir və fiziki bir şeylə təsəvvür etməyə başladı. Və övlad. Və övlad, hə, bu fiziki bir şey olmalıdır. Sonra dedim ki, birinci ən xoşbəxt anınızı yadınıza salın. 95% hallarda bu övladın dünyaya gəlməsi idi. İkinci ən xoşbəxt anı da ikinci övladımın dünyaya gəlməsi idi. Əslində bu bir dənə xoşbəxtlikdandır da, bir ki, yəni ayrar xoşbəxtlik deyil də. Üçüncü xoşbəxt anı nədir? Yadına sala bilmədi. Ə, <laughs> sonra dedim ki, yaponlar e, bir yapon ildə 25 kitab oxuyur, bir fransız ildə 15 kitab oxuyur. Siz ildə neçə kitab oxuyursuz? Adamlar ildəsinə 1-2 kitab oxumadıqlarını dedilər. Niyə heçnə oxumursuz? Dedi ki, işə görə. Dedim ki, görəsən yaponlar azmı işləyir? Hə. Hmm. Halbuki onlarda işdə ölmə termini var, yapon dilində belə Bə? bir termin də var. A, çox maraqlıdır ki, insanlar özlərinin xoşbəxt anını təsəvvür edə bilmirlər. Va, biz də sizdən dostlar, hal-hazırda bizim canlı yayımımızı izləyənlər, öz xoşbəxtlik, xoşbəxtliyinizi təsəvvür edin. Xoşbəxtlik, xoşbəxt anınızı təsəvvür edin. Onun formasını təsəvvür edin və bizim söhbətçi Telegram kanalımıza göndərin. Səsli mesaj şəklində, söhbət qah yazsanız, ora gələcəyəm. İndi biz kitab haqqında danışdıqca, Haşim Şapiranın Xoşbəxtlik və Böyük Həmdliliyi digər kiçik şeylər kitabından danışırıq. Bu kitab çox əhəmiyyətli kitabdır və bunu mütləq oxumaq lazımdır. Sən bu dediyin xoşbəxtlik və arzularını şeyə burada əslində 3 fakt olaraq bölürdə. Deyir, insanlar həqiqətən nə istədiklərini bilmirlər. Bəzi iştirakçılara yazmağa başlamaq üçün 15 dəqiqə lazım oldu. Bəlim. Yəni 15 dəqiqə bu həyatdakı bütün amallarının nəticəsinə çatacaq günü xəyal etməyə çox həsrəliymişik. İkinci fakt ən xoşbəxt gününü keçirdiyin ən yaxşı adamın, partnyorun olması vacib deyil. Mhm. Bizdə hər şey ailə, partnyorla bağlı olur. Məsələn, ən xoşbəxtanın tək də ola bilər də. Sən tək xoşbəxt olarsan. Mən tək xoşbəxt olaram. E, mən bunu özüm üçün artıq yəqin etmişəm. Mən e, kimdən asılı olmaq istəmirəm, nə övladlarımdan, nə həyat yoldaşımdan, nə valideynlərimdən. Tək özüm özümə bəs olmalıyam və özüm təklikdən xoşbəxt olmalıyam. Mən ona görə tək səyahət edə bilirəm. Tək səyahət etdiyin zaman darıxmıram, uh -huh. sıxılmıram, ay hara gedim plan. Özümə məşğuliyyətlər tapıram. Tək səyahət etməyin ən böyük üstünlüyü odur ki, siz yad adamlarla daha tez danışırsınız. Nə qədər çox yad adam tanıyacaqsınız bir yerdə o qədər neuroniz gedəcəy, yeni neyronlar yaranacaq. Yəni bu baxımdan ha, düşünürəm ki, insanın həm də tək olmağı ə, və təklikdən xoşbəxt olmağı bacarmalıdır. Deyir ki, bir şeyi necə etməyi bilmək xoşbəxtlik axtarışında yaramır. Tənlik həll edərkən, trüflü piroq hazırlayarkən və ya kosmosa raket göndərərkən bilik əhəmiyyətlidir. Xoşbəxtlik axtarışında isə o faydasızdır. İcazə verin izah edim. Josh Weil haqqında bir neçə təlimat kitabına baxanda çox müdrik bir məsləhətə rast gəldim. Hər gün səhər tezdən böyük bir təbəssümlə və yüksək əhval-ruhiyyə ilə yataqdan qalxın. Müəllif bu fikri mənimlə paylaşmağa qərar verdiyi üçün mən necə də şanslı idim. Bu möhtəşəm fikrə rast gəlməmişdən əvvəl hər gün yuxudan sol böyrümdə kəskin ağrı və ruh düşkünlüyü oynayacağımı düşünürdüm. İndi isə başa düşürəm ki, həyatım boyu çox böyük səhv etmişəm. Belə bir məsləhət mağazaya girəndə satıcının sizə gözəl gün arzu edirəm deməsi ilə eyni təsire malikdir. Əlbəttə bu xoş dilək həqiqətən də gününüzün xoş keçəcəyi mənasına gəlmir. Etməli olduğunuz doğruları bilmək real həyatda faydalı olmaya bilər. Məsələn, siqaret çəkənlər bilirlər ki, onu tərk etməlidirlər, amma bu onları nikotin asılılığından fiziki olaraq necə xilas edə bilər? Bu növ kitablar çox məşhurdur, lakin bu məşhurluq orada verilən məsləhətlərə görə deyil, bir çox oxucunun orada təsvir edilən həyat tərzini özünkü ilə bir tutmasına görədir. Bəli, əlbəttə bu həqiqətdir. Mən hər səhər daha ürəkdən və çox gülməli gündə bir dəfə də olsa yaxşı bir iş görməliyəm. Qəribədir ki, əslində necə etmə kitabları bizə bizi maraq içində saxlayır. İndi bunu necə edəcəm? Ən böyük sual da elə budur. Ə kitabın adı Xoşbəxtlik və böyük əhəmiyyətli digər kiçik şeylər, Haim Shapiro-nun kitabıdır və bu kitabı da ə, mütləq oxuyun. Librof üzərindən linkini göndərdim. Ya bir neçə dəfə soruşdunuz, amma din kartıq göndərmişik, adı da yazmışıq. Bəli. Ə, bu tipli kitablar bizə nəyi öyrədirlər? Bu kitibli kitablar, yəni Haim Shapiro-nun kitabı bir statistikanı işləməyə öyrədir. Gə əslində statistik məlumatlar bizə ə çox yaxşı şeylər deyə bilərlər. Və həmçinin ə, bu tipli kitablardan biz ə, xoşbəxtliyi ortaya çıxarda bilərik. Nədir xoşbəxtlik? Bax sənin görə nədir xoşbəxtlik? Uf, uh, xoşbəxt günü təsəvvür edə bilərəm. Hıh. Uh -huh. Amma nisbətən qorxu ilə getişdirmiş bir e, gəncliyin parçası yıxda biz Hı -hı. E, bizim e, oyuncaq qucaqlayırıq yatırıq Hı -hı. uşaqlıqda bu oyuncaq böyəndə formasını dəyişir olur bir ağsaqqallı Allah oyuncaqla danışdığımız sözlər də olur ərəb dilində dualar dualar e, mənim üçün qorxunun daha az olacağı e, mühit bu ə mühit ola bilər, ev mühiti ola bilər, sağlamlıq ola bilər. Hı -hı. Mənim üçün ə, qəribə bir formada o hormonal xoşbəxtlik balansı ortaya Hı -hı. gətirir. E, daha az gərginlik və daha az sakit bir yer məni xoşbəxt edir. Yəni mən bir günümü, xoşbəxt bir günümü təsəvvür eləyəndə Orda mən hansı musiqinin səslənəcəyini də, hansı əsəri e, həmin gün oxumaq istəyəcəyimi də, hansı söhbət etmək istəyəcəyimi də e, çox rahat deyərəm. Hı -hı. Amma onun ümumi məkanı da vacibdir. Ümumi aurası da vacibdir. O şəhərin enerjisi, insanların yaydıqları enerji e, Biz... Bakıda xoşbaxt ola bilərik? Bu qədər gərgin şəhərdə çox belə rahat xoşbaxt ola biləcəyimizi düşünmürəm. Nə vaxta qədər geldik? Biz studiyə. Biz studiyada biz biz bir rahat bir 3 saat, 4 saat yolda olmuşuq. İki məkan dəyişmiş idi. Cəmi 4.6 kilometr getmişik. Bəli. Cəmi 4.6 kilometr 3 saata getmişik biz. Və, və bu... səbəbi də yoxdur. Bugadan maşınların sıx olmağının, hamının bir-birinə siqnal verməyinin, yol kəsməyinin. Axı bu yol kəsmələr biz görürük ya, avtomobildə. Bu iş yerlərində də var. İnsanlar bir-birlərinin yolunu, karyerasını kəsirlər. Bu ailələrdə də var. Qaynanalar, baldızlar, gəlinlərin qarşısını kəsirlər. Hı -hı. E, məsələn, bu gün Emin Quliyevin künosundan danışırdın. Orda da bir yol kəsmə Oq məsələsi var. O kino Emil Quliyevin filmi. Hıh. Uh Gordon -huh. dehşətli bir filmdir. Yəni sən bu filmə baxanda bir gün təsir altındasan. Mən baxmayım da ha. Turalı məktəbsiyası oldu. Ki, mən Əli ha, hə, çünki mən, biz Səmaya ilə bir yerdə gəldik, şey filmi izləyirdik və Mmm, amma sama bu, artıq o gərginlik idi orada. Ha? Yəni onlar istədiyini verə biliblər də. Hmm. Yəni aktyorlar emosiyaları ötürüblər. Hə, orada da yol kəsmə var. İnsanın həyatını kəsirsən də. Və filmə baxırsan, filmin özünün boz, dumanlı rəngi var. Color correction eləyəndə məs o boz çəkilib də. Filmdə rəng var, amma bozdur film. Hə. A, mənə Azərbaycan filmi tarixən ən amansız filmlərdən biridir. Və ssenarisinə görə də ən amansız filmlərdən biridir. Bu həm də bizim nə qədər bədbaxt olduğumuzun göstəris. Yəni bir kişi evlənir. Spoyler verməyəcəm. Və hamı deyir ki, onun mütləq övladı olmalıdır. Yəni bir ailədə övlad varsa bu xoşbəxtlikdir. Övlad yoxsa bədbəxtlikdir. Məsələn Bir dinləyicim, eee, SMS-də əfərə, mən o dinləyiciyə dedim ki, bəs ə, ən ha, hə, ən xoşbəxt anınız? Deyir uşaqlarım. Dedim bəs uşaqlar olmasa? Yox, deyir ola bilmərəm. Deyir məxə sizdən başqa uşaqları olmayan insanlar da var. Bu o deməkdir ki, biz onlarda deməyik siz bədbəxtsiniz. Bəsən biz ağzımızdan çıxan ifadənin biz qarşımızda şəxsi nə qarşımızdakı şəxsi nə qədər incidə biləcəyini fərqinə varmırıq. Düşürüyə elə. Yəni filmin qəhrəmanının ə, söhbət Emil Quliyevin pərdə arxası mən burada tək olmuşam filmindən gedir. Hal-hazırda kino teatrlarında çoxlu çeşid seçim var orada özdə. E, seans sayı çoxdur. Azərbaycan bütün irəlidə gələn bütün kino teatrlarında var. Bir kişinin də problemi nədir, bir kişinin problemi ə anasının də gohumları iləndir, iş yoldaşları iləndir, o belə deyər, filan kəs belə deyər. Öz fikri olmayan. Və hə. Emil səsli mesaj göndərsəm, onlar dəlillər olar. Orda belə bir yer var. Filmin qəhrmanı deyir ki, anam məni göndərib. Adam həyat yoldaşı var ə işi var, ailəsi var, uşaq sahibi olmaq istəyir və belə deyir: "Anam məni göndərib." Bir sənədəcə böyük bir mesajdı ki, inancı bətbəxtdir. Və belə adamlar bizim ətrafımızdadır. Yəni o situasiya əslində həyatdan götürülmüş bir situasiyadır. Qəhrəmanlar fərqli ola bilər, yer fərqli ola bilər, ə, amma situasiya həyatdan götürülmüş bir situasiyadır. Biz xoşbəxtliyimizi Məsələn uşaqda axtarırıq biz xoşbəxtliyimizi, nə bilim, eee maddi bir şey də axtarırıq. Bu kitabda çox maraqlı bir şey var. Artur Şopenhauer'ın eee çox vacib aforizmlər Hı. belə bir kitab var. Kitabın adını dəqiq deyəcəm mən sizə. Mən bilmirəm Azərbaycan dilində var yoxsa yox bu kitab. Bu gündən belə başlamışam ki, hə, deməli Artur Şopenhauer yaşam bilgəsi üzərinə aforizmlər. Deyir ki, edə adamlar var ki, onların çox zəngindilər. Validənlərindən çox böyük pul para qalıb. Hıh. -hı. Amma işləri boşdur, daxili zənginlikləri yoxdur. Və daxili zənginlikləri olmadığına görə validənlərindən ona qalan pulu havaya sovururlar. Yəni bir-birini bu tamamlamır. Hıh. -hı. Şopenauer deyir ki, nə qədər bəsitsəsə, sadə Sizin iç zənginliyiniz olmalıdır. Bəzi insanlar xoşbəxtliyi sırf onda axtarırlar ki, Şaymşəpirada da bu var. Pulda. Daim dediyimiz məsələ, Jim Kerr nə deyir? deyir Hamının milyondu olsaydı bilərdilər ki, nə qədər mənasızdır. Sənə gələn şərtlərin bir çoxudur da. Pulum var, rahat rahat danışırsam da. Ədəb, mənim də o qədər, amma mən o pulu almaq üçün sən də mənə baxışda çox böyük əziyyət də çəkmişəm axı. Yəni ə... saçım töklənə qədər işləmişəm də, yəni həyatımdan ağırdı başım. <laughs> <laughs> Allahım dünyaya hıh -hı. bir sərt şey olacaq. Allahım dünyaya müdaxilət etdiyini düşünürsən? bir inancla olaraq. Dünyaya, insanlara, dünyaya. Aa, o müdaxilət etmir, o hər şeydən xəbərdardır. Kitabında da belə deyir də. O ondan xəbərsiz ağacdan bir yarpaq belə düşməyəcək. Mm -hmm. Yəni o hər şeydən xəbərdardır, amma heç nəyə müdaxilə eləmir. Çünki sən sabahlar deyə bilərsən ki, sən müdaxilə elədin də. Mən, mən belə qərar verməyisəm. Mm -hmm. Ona görə insan əqli müstəqil olmalıdır. Bu kitabda ə... deyir mm, mm -hmm. Gandhi deyirmiş ki, mən Allahdan başqa heç kəsdən qorxmuram. E, və sit sitmada deyir ki, sən yalançısan. Mm -hmm. Çünki sən siyasətlə məşğulsan və ingislərin adamısan. Mm -hmm. Sən əsl eh dindar olsaydın, başa düşərdin ki, Allahdan başqa hammıdan qorxmaq lazımdır. Bu kitabda biraz ona müraciət var. Deyir ki, Allahdan qorxmayın. Allahdan qorxmaq üçün heç bir səbəb yoxdur. Çünki Epikurun fikrincə Allahın mövcudluğuna baxmayaraq ilahi müdaxilə deyilən bir şey yoxdur. İnsanlar Allah üçün əhəmiyyətli olmadığından onları cəzalandırmaq və ya mükafatlandırmaq onun üçün maraqlı deyil. B ən əsası isə Allahın bizim şəxsi işlərimizə müdaxilə etməsini düşündüyümüz elə özü onun ən böyük günah deyilmi? Hı. Və Na məlum komediyaçının möhtəşəm sözü. Allah mövcuddur, amma mən ateistəm. <gülüyor> <gülüyor> bu kitabdan bizim çıxaracağımız bir neçə prinsiplər var, hansı ki, bunları da fəsil-fəsil bölüb uh -huh. ə, Haim Şapira və bu prinsiplərlə hərəkət etdiyini zaman əslində ə, belə bir kitab, belə bir fikir yadıma düşdü. Deyir ki, xırda şeylərə fikir verin. Yaşlananda biləcəksiniz, onlar çox böyük şeylər idi. Məl. Hər də şeylər nədir? İnsanlara xoş söz deməkdir. İnsanlara mən səni anlıyıram deməkdir. Məsələn bir adam deyir ki, "Oy da, o qədər problemim var, o qədər problemim var, o qədər problemim var." Sən sadəcə onu dinləməlisən də. Sən ə, sən bunu eləməsəydin sənin bu problemin olmayacaqdı, məsələn həll eləmir. Nəticə dəyişir məndə o yəndə sənə. Ya da qoşulub qarşı tərəfi söymək. Hə. Nəticə dəyişmir. <laughs> ə, Empatiyan gücü kitabında da eyni şeydi haqqında var indibis müxtəlif kitablar haqqında danışırıq. E, o Empatiya gücü kitabında belə bir şey var ki, bizi ən çox çaşdıran bizim güyəki e, qayğığımıza qalan dostlarımızdır. Hı. Yəni onlar nə deyirlər? Onlar sadəcə deyirlər ki, hə sən düz deyirsən, sən yaxşı edirsən, amma konstruktiv bir çıxış yolu vermir bizə. Bə. Və bizi sanki çaşdırmış kimi olur. Ə e, Bu kitabda 3 prinsip var. 3 prinsiptən bir neçəsini demək istəyirəm. Ağzınızda balaca bir şey mırçıldadarkən heç nə etməməyiniz normaldır. Bu birinci prinsipdir. Bu hisslərlə hamımız tanışıq. Səhər tezdən yuxudan duranda ağlına gələn ən yaxşı fikir yenidən çarpayə qayıdıb 2 saat da artıq yatmaqdır və ya xud 5 və ya da 10 saat. Alman filosofu Artur Şopenauerin fikrincə bu tendensiya həyatın heç də asan olmadığını sübut edir. Əgər həyatımız kəf damağından ibarət olsaydı, gözümüzə açan kimi çarpayımızdan sıçrayardıq. Və Benjamin Franklin-nən bir stat. Hər gün səhər saat 9-da yuxudan oyanıb oxumaq üçün bir qəzet götürürəm. Həmin qəzetin vəfat etmiş insanların siyasəti verilən səhifəsinə baxıram. Əgər orada adım yoxdursa, o zaman çarpayıdan qalxıram. Səhər tezdən oyanıb içində səhərin açılmadığını hiss edəndə fakültədəki çatibə zəng edib belimin ağrıdığını və həmin gün on, həmin gün üçün planlaşdırılan hər şeyi təxirə salmasını deyirəm. Bir az da olsa yalan danışmalıyam çünki əgər zəng edib içimdə səhərin açılmadığını desəm, mənim akademik çevrəmdəki hər kəsin gözü kəlləsinə çıxar. Hər heç bir işin qulpundan yapışmamaq ən çətin işdir. Oscar Wilde. Burada çox vacib cümlələrdən biri məs iç şəhərində ə en yəni səhər açılır amma sənin öz içində səhər açılmır. Sən oynaya bilmirsən. Amma burada bir məsələ var, tənbərliklə xəstəlik qarışdırmamaq lazımdır. Linklər səhv gəlib, onları yeniləyirəm. Aha. Əgər birinci yayımı linkləri verməsən, bizi söhbətkah podkast podkastımızı canlı olaraq bu dəqiqə YouTube-dan izləyə bilərsiniz. Hal-hazırda bizi 132 nəfər canlı yayımda izləyir. Dostlar, və bu izlədiyiniz canlı yayımı bölüşün ə daha çox adama çatсын, daha çox adam bizim canlı yayımları görsün və onların da xoşlarına gələcək, mütləq. Biz ilk dəfədəki kitab icmalı məsə canlı yayımda edəcəyik və ə, istərdik ki, bu cür canlı yayımlarımızda siz də aktiv iştirak edəsiniz. Söhbətgahın Telegram kanalına səsli mesajlarınızı göndərin və xoşbəxtliklə bağlı biz sizin Ə, səsli mesajlarınızı da səsləndirəcək, pirazdan onu səsləndirəcək. Bu gün biz Heim Shapiro'nun, fəlsəfə doktoru Heim Shapiro'nun xoşbəxtlik və böyük əhəmiyyətli digər kiçik şeylər kitabından danışırıq və bu kitab da ə, Libraf ə, kitab mağazalarında var, Test Press tərəfindən nəşr tərcümə olunub və nəşr olunub. İkinci prinsip isə qəzəblə bağlı olan bir məsələdir. Bunu mən efirimdə bir neçə dəfə danışmışam ə gəzəblənməklə bağlı qəzəb özünü başqalarının səfehliyi ilə cəzalandırmaqdır və ya qəzab qəzəb özünü öz səfehliyi ilə cəzalandırmaqdır. Çox az insan bilir ki, dünyada qəzəbin idarə olunması üzrə ən böyük mütəxəssislərdən biri görkəmli yəhudi filosofu Baruk Spinozadır. Aşağıdakı cümlə Spinozanın qəzəb fəlsəfəsinin icmalıdır. Heç vaxt qəzəblənmə ya da heç vaq bağışlama. İcazə verin bu fikri izah edim. Görkəmli Yahudi filosofum fikrincə, kiməsə əsəbləşməzdən əvvəl öncə gələcəkdə onu bağışlayıb bağışlamayacağını düşünməlisiniz. Həmin insan indi əsəbinizin üstünə tökmək üçün uyğun namizəd ola bilər, amma əgər nə vaxtsa onu bağışlamağı düşünürsünüzsə, bir həftəyə, bir aya, altı aya və ya bir ilə ən yaxşısı onu indi bağışlamaqdır. Lazımsız qəzəbdən və istirabdan xilas olmaqdır. Ona görə Spinoza öz fəlsəfəsində vaxta xüsusi yanaşmışdı və əslində o hər bir şeyə əbədiyyət nöqteyi-nəzərindən baxırdı. O belə bir nəticəyə gəlmişdi ki, əgər kimisə bağışlayacaqsınızsa, bugünkü qəzəbiniz heç bir mantiqə sığmır. Bu tamamilə lüzumsuz və absurddur. Bu fikrə gözənilməz bir yerdən dəstək gəlib. William Butler Yeats-dən. Əgər sonda daha çox qəzəblənəcəksənsə, indi təmkinli olmalısan kitabı təkrarlayiram. Haym Shapiro, xoşbəxtlik və böyük əhəmiyyətli digər kiçik şeylər, Libranın dəstəyi ilə. Dostlar, siz də bizim canlı yayımlarımıza səsli mesaj göndərə bilərsiniz. Sizin nə axtarsınız, Əli müəllim? Qulaqlıq. Burdadır da. Hə? Tapdım. Tapdın. Hə, səsli mesajlara görə göndərirlər səsli mesajlar. Hə, hə biz bu kitabdan danışırıq və ə, bu kitabda çox vacib bir məsələlərə toxunulur. Qoşbaqlıq nədir? Siz öz mesajlarınızı yaza bilərsiniz. Mən sizin eee bu canlı yayım zamanı olan fikirlərinizi oxuyacam. Və chat zamanı chatdə bizə sən dinləyək. Eee var səsli mesajlar. Aha. Var Rıza Eyvazlı öz fikirlərini bölüşüb göndər gəlsin əskərin xətin göndər. Tanışsın. Salam, hər vaxtınız xeyir. Çox sağ olun ki, bu cür gözəl bir mövzuya toxundunuz. Mənim üçün şəxsən xoşbəxtlik insanların mənə baxdığı baxışlardan olur. Mən özüm müəlliməm, bəzən çox olur ki, qəzəblə formada və ya hətta ki, hər hansı bir məsələni fikirləşmiş formada dərsə daxil oluram. Həmin anı şagirdlərin mənə xoş gülərzlən baxması məni Həqiqətən də dünyanın bəlkə də ən çox xoşbəxt insanı elədir. Çünki onların o saf baxışları, xoşbəxtliyi onların gözündəki o ulduz, yəni mənim üçün ən gözəl nümunəvi xoşbəxtlik yanıdır. Əlavəsiz. Əslində ə, bu kitabda da ona toxunulur. Məsələn, mənim xoşbəxtlik anlayışlarımdan biri nədir? Mən Cənubi Amerikada Ant Dağları ilə Qərbi Cənubi Amerikanın cənubundan tam mərkəzi Amerikaya qədər səyahət eləmək istəyirəm. Bir tərəfində okean, bir tərəfində Ant Dağları. Tək, tək. Və o zirvədən günün qürub etməsinə və ya baş çıxmasına baxmaq istəyirəm. Bu məncə ən xoşbəxt anlardan biri ola bilər. Sonra isə oradan bilmirəm niyə Ay Barbados adasında olmaq istəyirəm. Bilmirəm niyə. Barbadosda olmaq istəyirəm. Orda Trinidad Tabago var, nə bilim. Kostarika da var falan. Am Barbadosda olmaqsa, bəlkə dəniz quldurlarına görə ə, ola bilər. Çünki orada dəniz quldurlarının özünün ə, limanları var idi. Am rəzan dediində həqiqət var. İnsanların ə xoşbaxtlıqlar olsun. Məsələn, bu burada kimisə ə, ə həyatına yaxşı mənada toxuna biliriksə, bu xoşbəxtlikdir də, xoşbəxtlikdir. Sizə yazırlar ki, əladır söhbətiniz. Biz sizi dinləyirik, xoşumuza gəlir, biz sizdən çox şey öyrənirik. Əslində bu xoşbəxtlikdir də. Xoşbəxtlikdir. Yəni patronlarımıza təşəkkür edirik, sponsorlarımıza təşəkkür edirik. Yəni onların dəstəyi ilə bizim verliş gedir. Podkast belə deyək, özünü doğrultmağa başlayır, maddi cəhətdən filan. Amma bizim həyatına toxunduğumuz on minlərlə insan var. Hal-hazırda 117 nəfər canlı yayımdadır. 30400 nəfər isə bizim abunəçimiz var. Hoş vaxtlibuldu zamanı. Yoxsa. Albetde. Yaxşı istəyərim olsun. <laughs> Net kristal kristaldan olsun. Ha, Hara kristal məşhur idi? Çeh, yox, yox, Çehhiya, Çex billurları, Çex billurları. Deyir ki, ayda heç bu aqda düşünməmişdi. Miss Sumqayıt yazıp göndərib. Ə məncə insanın özünü əməlləri ilə dərk etməsi xoşbəxtlikdir. Bunu e.r yazır. Kitabın adı nə oldu? Haim Shapira, xoşbəxtlik və böyük həmmətli digər kiçik şeylər təkrar daha sonra video olacaq, qalacaq mı? Bəli, əlbəttə qalacaq. Məs bu kitabı niyə oxumalıyam? Orda qalacaq. İndi əvvəldə canlı yayın bir hissəsini kəsmiş olacaq, çünki əsas səsi də o değildi. Və podkast olaraq həm Spotify-dan, həm də ki Apple Podcast, Yandex Music-dən dinləyə biləcəksiniz. Dinləyə, Filmin adı nədir? Pərdə arxası. Emil Guller'in filmi hal-hazırda kinoteatrlarda var. Salam xoşbəxtlik cahillikdən qurtulmaqdır, xoşbəxt sevilməkdir, evli olmalıdır, səyahətdir, 32 yaşında subay və ailəsiz, övladsız olmamaqdır, ailə olub xoşbəxt olmaqdır, evli və bədbaxtlar da çoxdur. Bu bizim daimi izləyicimizdir. Mən istəyirəm. Kimdir? J5LJ8A. Qapı şifrəsi toxşayır biraz, amma ə bizimsi ailə qurmaq xoşbəxtlik deyil. Dünən, ə bizim əməkdaşımız Jalil xanım çox maraqlı bir ifadə işlətdi. Əslində mən o ifadəni işlətməli idim. O daha düzgün verdi ya. Qadın və kişi dostluğu ilə bağlı. O dedi ki, bizimkilər dost münasibəti ilə dostluğu qarışdırırlar. Qadınla kişi dost münasibətində ola bilərlər, amma dost ola bilməzlər. Dostluq onda artıq münasibət var. Çünki maraqlar var. Və belə oturdum, fikirləşdim ki, biz çox şey qarışdırırıq. Məsələn, biz biz elə bilirik ki, ailə həyatı xoşbəxtlikdir. Ailə həyatı xoşbəxtlik deyil. Ailə, ailə bir sində boyda qayğıdır. Yəni sən o qins qay... insan ailə həyatı qurmaq üçün 100 ölçüb bir biçməlidir. İkincisidir. <laughs> Bəli, Əli müəllim. 101 üç məndə. İkincisi, eee, bu gün də Instagram hekayəmdə də paylaşmışdım. Eee, qarşındakı adamı çox yaxşı tanımalısan, sabah deməyəsən ki, bu nə şeylərdir səndən çıxır. Sən onu tanımaq sənin borcundur. Ki sabah sən təəccüblənməyəsən. Ona görə niyə məsən, sən hər şəraitə düşməlisən ki, onu tanıyasan. Ona görə Məsələ razı deyiləm ailə həyatı və ya uşağın olması xoşbəxtlik deyil. Bu banal bir məsələdir. Məsələn elə Emil Quliyevin filmi də onu göstərir ki, onlar sadəcə xoşbəxt ola bilərdilər. Bir-birini sevməkdən heç biri bir-birini sevirdilər. Hər ikisi bir-birini sevirdilər, sadəcə qonşuların, qohumların, babaların, nənələrin ə, övladım olsun, kapizindən nəvəm olsun. Onlar da bir-birinə şeylər, nənə-babalar elə biraz oynadılar, sonra atırlar səni üstvəyək. Mənin qayğısı çoxdur, ailə həyatına. Azad toyğudu da. Doğulursan, yemək yeyirsən, çoxalırsan və ölürsən. Bir təbiətdəki bir canlı kimi. Cütləşməyə kimdir? Sıxışdırdığın e, və Hı -hı. zürafənin ya da filin eləyə bilmədiği şey biraz səni fərqlidir. Fil də cütləşir, cütləşir və uşaq olur. Evlənir, <laughs> Hı -hı. Uşaq olur. Hı -hı. Yaddaşı da sənin yaddaşından güclüdür. Səndən də güclüdür uşağını adını qoruya bilir sən heç nəsən də, yəni uşaq. Bir çox kiçiyik, biz çox kiçiyik, gücsüzüyük, zəyifik. Amma Hı. çox maraqlıdır ki, biz özümüzü ali irq hesab edirik də. Hə şeşlədə qida. Şeşlədə əh, qida piramidasında ən axırıncısı olub. Ə, heyvan qalıqları ilə qidalanmış, daha sonra əlinə ov alov keçəndən sonra o piramidanın başına oturmuş canlıyıq da biz. Yəni biraz ağlı primat və salon. Yəni başqa heç bir üstünluğumuz yoxdur. Məsələn çox şişirdilir də. Məsələn hmm. e, bu yaradıcı qüvvənin də bax bir nəfər yazıb deyəsən bizim e, kitabdan oxuduğumuz ateist sözünəkilinc olunacaq. Hmm. Baxım məsələn başqa bir linç olunasıb şey deyim də. İnsanın özünü şişirtməyinə hmm. ya da bir yaradıcı qüvvəni şişirtməyinə. Hmm. Məsələn deyir sənin on barmağın var. Hmm. Aha. Möcüzədir də. Ya 12 barmağım olsaydı ona da deyəcəydim də möcüzədir. De, 2 də olsaydı deyəcəydim 2. 2 qulağım var, möcüzədir. Səs sağdan, ya bir dədən anlımda olsa ona da deyəcəydim möcüzədir ki, yaradan qurban olum. Anlıva bir dədə qulaq qoyub. E, ya da bədəndəki sistemlər möcüzədir. Yo, insanın bədəni bərbad bir bədəndir. Bütün elm adamları insanın əsində dəymə düşər bir canlı olduğunu, çünki çox rahat öyrəşdiyini deyir. Dərin Heyvanların dərisindən daha güclü deyil. Soyuq dəzəmini deyilən. Qaralının gözü deyilsin? yağış damcısını YouTube-da bununla bağlı çox qəşəng bir sənədli film var. Qartalın gözünün simulyasiyasını yaradılar. E, yağışa baxdığı zaman damcını görür. Biz düz xətt görürük. Ona görə o dağda baxır, nə bilim doğuşan zadı görür, balığı görür. Göz dəhşətli bir formada Hı -hı. təkamüldən keçir. Əlin heç nədir? Əlinlə bir şey bacarmırsan, yəni bacardığın rəsmsəhəri çəkmək idi hansı ki o bir şey çox da bir, bir, sadəcə burdan hopansaq biz ölə bilmərik də. Yəni ha. mən istərsəm qalxıb yuxarıdan atım özümü öldürürəm. Yəni <laughs> niyə <laughs> bizi belə tam ki yəni, galaktika üçün belə bir, bir şey eləmir də əlimiz hələ ki beynimiz çorlamaqdan e, başqa e, bir dənə e. bu var. E. Bu beyin məhsulu evlənmə ya da uşaq sahibi olmaq üçün deyil. Hə. Sən e, xoşbəxt olmaq üçün ona ehtiyacım vardı dediyin zaman bir az yenə də insanın təbiətinə və beyin əzələsinə əslində əks getmiş olursan. Məsəlük ki, axşamınız xeyir, 11 il də ailəliyəm, övladımız yoxdur, düşünürəm buna görə də xoşbəxt qadınam. Ailədə üçüncü problem yaradacaq şəxsi yoxdur, qohumlar qaynana baldır, hələ də 2 il evliymiş kimiyəm. Bunu avona qeydiyyat yazır. Bir şey deyim ki, məsələn uşaq bəzən mane ola bilər ə gazab bilmirsən, otura bilmirsən. Çünki uşaq dünyaya gətirmək özü bir məsuliyyətdir. Ə, Heim Schaperan kitabında bir neçə yer var. Bu yerlərdən biri ə özün birinci xoşbəxt anınız, ikinci və üçüncü xoşbəxt anınızda çox böyük ölçüdə kişilər öz həyat yoldaşlarının Biz niyə belə gömdünü? <laughs> Biz insanlar səni nəyinəmişdi? <laughs> Ey Marslı. Bizim <laughs> deyir belə. Zindir. Zindir. <laughs> ə, kişilər adətən deyirlər ki, ə, övladımın doğulduğu an, ə, qadınlar isə adətən deyirlər ki, doğulduğu andan sonrakı an. Çünki o, o qədər ağrı kəsir ki, bədən başlayır ağrı kəsicili hormonlar, dopamin, serotoninin nəyi var, hamsını ifraz eləməyik ki, qadın orada özünü çox yaxşı hiss eləsin və həmin an euforiya düşür qadın. Amma sonra postdoğuş travmasından sonra depresiyaya da düşə bilər və çox ağır vəziyyətə də düşə bilər qadınlar. Yəni uşaq sahibi olmaq bizim o təməl ehtiyacımızda sayımız artsın, taxta adam qalsın və s. amma əslində hal-hazırdakı dövrdə yəni zaten dünya əhalisi çoxdur, resurslar qıttdır və uşaq sahibi olmaqla e, özünüzə əlavə bir problem yaratmış olacaqsınız. Əgər hazır deyilsinizsə, çünki uşaq dünyaya gəlirsə, biz uşağa demirik də, o gəlir sənin dünyaya yoxsa yox, o razılı vermir. Biz istəyirik. Deməli biz onu dünyaya gətirmişiksə, onun məsuliyyətini də daşımalıyıq. Allah kərimdir deməylə olmur bu məsələlər. Dəqiq olmur da. Və insanlar öz xoşbəxtliklərini uşaqda, əşyada, toxunulan bir şeylərdə axtarırlar. Əsl xoşbəxtlik isə məsələn bu gün yediğimiz pisincan plov da ola bilərdi. Düzdür, xoşbəxtlikdə nə nə, nə vaxtı da mən pisincan plov yemirdim o kəs. Biz 18 aydır. Pisincan plov yemirəm, <laughs> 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 dəqiq bilirəm onu. Siz də 18 aydır pisincan plov yemir. Dəqiq mən 18 ayda onu yemirəm. Lavaş yedi, ya, bugün, çöre yedi. Çöre yedi bu gün, çörəy yedi. Çörəy yeyirəm. Amma yeyə bilirsən də. İldə bir dəfə də ol. Bu xoşbəxtlik idi. İldəmi. İldə bir dəfə yeyə bilərsən də. <laughs> Yeyəm <Yeah, bol>. oğlum. <laughs> Səs var. Dinləyəy. Hə, dinləyəy. Səs bir dəqiqə yarımdı deyə. Ya, bir az sürətli sürətləndirəcəm ki. Vaxt. Salam dolum sizləri Əli bəy, Tural bəy. Mənə fikrimdə bildirmək istəyirəm ki, məncə xoşbəxtlik an deyil, yəni yaşadığımız an deyil, hissdir isiyat bizi xoşbəxt edə bilər. Yəni məsələn mən bir dəfəni sevindirə bilirəmsə, hədiyyə verə bilirəmsə, onu hansısa bir deyək ki, yardım edə bilirəmsə və yaxud ona köməkli görsə dəstək ola bilirəmsə və o həmin insan da sevinirsə, mən xoşbəxt oluram. Yəni, mən xoşbəxtlik hiss edirəm, amma yaşadığım şəhərdə hər gün 1 saatdan 1 saatdan sonra hansısa bir təxacda, hansısa bir sürgünün, mədəniyətsizliyinin və yaxud hansısa bir çərgədə yer dəyişməsini görəndə Yəni bizim keşimiz pozulur və bu xoşbəxtlik artıq solur. Ona görə düşünürəm, məncə bir insan bir gün xoşbəxt ola bilməz də yana elə. Gün ərzində elə bir xoşbəxtlik e, amma hissiyattır. Yəni bir neçə dəfə xoşbəxt ola bilər insan. Hansı bir mühitə düşəndə, hansısa bir insana münasibətdə olanda, evladı da ola bilər, valideynləri də ola bilər, dostları da ola bilər, tanımadığın insanlar da ola bilər. Mənim fikrimcə belədir. Təşəkkür edirəm. Fərhad Mirzayev. Fərhad Mirzayevə bizə yazdılar. Xoşbəxtlik daimi bir hiss deyil. Hər hansı bir andan, sözdən, mə məqamdan olan zaman insan xoşbəxt olur. Məna görə xoşbəxtlik saniyə və dəqiqə anında olan vaxtdır. Kitabın adını soruşurlar. Haym Shapira, Xoşbəxtlik və böyük həyəmli digər kiçik şeylər Libravta var. İnsanov bazar günüdür. Eee, gəzməyə gedəndə, hansa mola gedəndə orada mütləq Libravda baş çəkin, oradan bu kitabı alın. Personal Nothing in Business ingiliscərin də yazır fikirlərini. <coughs> Çox sağ olun ə nələrə sahib olduğumuz deyil onlardan nə qədər zövq ala bilməyimizdir. Xoşbəxtlik. Tamamilə E.N.J. sinə razıyam. Könül Əliyeva təşəkkür edirəm. Salam sizi görməyimə çox şadam. Şa şa biz də çox şadıq. Bizim canlı efirimizə qoşulduğunuza görə bu arada dostlar bizim canlı yayımlarımızı da bölüşün. Onu share eləyin sosial şəbəkələrdə və biz böyük məmnuniyyət hiss edirik ki, siz bizimlə Bizimlə, bizim canlı yayımlarını bölüşəsiniz, daha çox adama çatсын. Bu cür ciddi canlı yayımlar Azərbaycanın internet vəkanda və sosial şəbəkə məkanında demək olar ki, yoxdur. Xoşbəxtlik kimsədən olmadan, xüsusi nə isə baş vermədən onu yarada görə hiss edə bilməyimizdir zənnimcə. Xoşbəxtlik dərdsiz olmaqdır. Xoşbəxtlik nə istədiyini bilməkdir. İnsan heç nə istədiyini bilmir. Ə mənə görə xoşbəxtlik səni alnayan biri ilə yola davam etməkdir. Hər kəsin anlayışa ehtiyacı var. Pulun xoşbəxtliyi haqqında subyektiv fikrinizi bildirmək istəyirəm Tural. Ə Musayəzə pulun xoşbəxtliyi haqqında. Pul xoşbəxtliyi deyil vallaha. Ə aydınlanma savaşçısı İlhan Arsel yazır ki, mutluluk kimsəyə mütəac olmadan yaşamaktır. Kiməsənin haqqını yemədən, çalmadan, çırpmadan yaşamaqdır. Xoşbəxtlik idman zalında idman edədə sizə sakit, rahat qulaq asıram, heç bir problem yoxdur. Çox oh, sağ ol. Sən mənə böyük fincanda verə bilərsən. Balaca fincanlar mənə yetmir, mən su çox çənədə var. Təşəkkür edirəm sənə. Mən çox bəzən səbəbsiz də xoşbəxtəm, arzu yazır. Azad yazır ki, xoşbəxtlik sevgi ilə qarşılıqlı anlayışdır, hörmətdir. Ee, əzazil yazır ki, Discord-da varsınızmı? Xeyr. Discord-dan baş açmaq olmaz, biraz. <laughs> ondan oğlum başım çıxır. Gəlin ondan soruşmayım e, onu. Keyfiyyətli kanallara baxın, təşəkkür edirəm, baxırıq. Hər vaxtınız xeyir olsun, ağbət öz xeyir. Xoşbəxtliyin faktorları çoxdur, onlardan biri məncə həm fikirli insanların olduğu mühitdə olmaqdır. Salam, nəsə çox fikirlisiniz xoşbəxtlik haqqında düşünürük. xoşbəxtlik xoşbəxt olduğunu görə bilməkdir. Bunu e.r yazır. Maraqlı yanaşmadır. Yanaşma ya. Xoş xoşbəxt... gələ bilmirsəsin nəticə ola bilər. Ə, <laughs> ə, deməli, ə, xoşbəxtlik səndə yaşayan uşağın bu dünyaya maraqla baxışını ə, izləməkdir. Xoşbəxtlik anı bir andır, olur və keçir. Ə, xoşbəxtlik natamam hiss etməməkdir. Deməli Tural Tib elmləri üzrə fəlsəfə doktoru, ağız və üz çənə cərrahı, implant implantoloq. Oxuya bilmədiyim şeydadam. Hə. Şey, Hüseyn Hüseynzadə səsi gəlir. Bizim patolojiyə gəlmiş könül. Bən... Səyin, salamlar Hüseynəm. Axşamınız xeyir olsun. Gözəl mövzudur. Mən düşünürəm coşbaxtlıq ümumi spektrdən və lokal xəstəliklərdən baxmaq olar. Yəni ümumü, əgər insan sağlamdursa, normal ailə işi özünə az da olsa vaxt ayırdıb isə, idmanla məşğul olursa, bu ümumi xoşbəxtlikdir belə laka xoşbəxtlik məsələn gözəl bir hədiyyə aldıqda və yaxud da nəsi sevdiyi bir qidanı qidalandı və bu bu tipli bir şeylə də laka xoşbəxtlikdə əslində bu ərfayə e hissindən əmələ gələ bilər. Və yaxud da ki xəstə də insan ağrılı xəstədir. Yəni ümumi götürəndə özünü xoşbəxt hiss edə bilər, amma sevdiyi bir qohumun yanı gələndə həmin an özünü xoşbəxt hiss edə bilər. Yəni əs ki yəni 24 saat xoşbəxt olmaya bilər, amma ümumi prinsiplər var da. Əgər o prinsiplər, yəni ailə, iş, özünə vaxt təminatı varsa, düşünürəm ki insan ə, xoşbəxtdir. Çox sağ olun. Bir şey. səsimiz də var. Eşləyəm. Elnur səs göndərib. Salam, hər kəsə axşam xeyir olsun. Salamlarım buradan sizlərə. Məncə xoşbəxtlik insanın beynindəki düşüncələridir. İnsan beynində nə qədər yaxşı fikirləşsə, yaxşı düşüncələri olsa, o qədər çox xoşbəxt olar. Məsələn, mən xoşbəxt ola bilmirəm bildirdim, çünki beynindəki düşüncələr yaxşı deyil. Hər dəfə stres, əsəb, işləri düzəltməməyə və s. Buna görə özümü günahlandırıram. Buna görə Niyə belə düşünürəm, niyə belə olur deyə özümün günahlandırıram. Bəzən də boş verməyi, bəzən də fikirləşməməyi, bəzən də belə çox həssablaşmaməyi düşünürəm, amma alınmır. Nə qədər istəsəm də bunu edə bilmirəm. Bir çox psixoloqlara baxıram, çoxlupsixoloqlara düş, çoxluqdan Azərbaycan psixoloqlarına baxıram. Və bu mənim əlimdən gəlmir. Məncə mən düşüncələrimi dəyişsəm, xoşbaxt olaram deyə düşünürəm. Deməli, Orhan Pamukun Məsumiyyət muzeyi kitabında e, bu ədəbiyyatçılarda bir podkast var. E, sözdən sözə keçirəm ə e, ilk cümlə podkastının adı. E, onlar məşhur yazıçıları çağırırlar və ilk cümləni, ilk səhifə, ilk səhfə üzü istəyirəm. İlk səhifəni necə yazdıqlarını soruşurlar. Çünki romanda ilk cümlənin önəmi var. Sehri kitabın bütün sonrasına təsir edir. Məsələn, Orhan Pamukun Yeni Həyat kitabının kitabı belə başlayır. Bir gün bir kitab oxudum və bütün həyatımı dəyişdi və bir səhirli tilsimli kitab var və onun real dramatik hekayəsi keçir. Masumiyyət muzeyi isə belə başlayır ki, həyatımın ən xoşbəxt anı imiş, amma bilmirdim. Biz... Ayda bilmirdim ki, bilsəm çox şeylə bağlıdır. Məsələn, mən psixoloqda bunu haqqında söhbət eləmişdik Mələk xanımla e ki davamlı olaraq xoşbəxtliyi ya da yaxşı günləri ya da məni çox yaxşı hiss elətdirəcəyi şeyləri cümlələrini gələcək zamanda qururam. Bu olsaydı olardım. Bu olsaydı olardım amma e bizim belli bir hormonal quruluşumuz və tərbiyə sistemimiz bizə əlimiz çatən şeylərdə xoşbəxt olmağı çox da təəllimləndirməyib. Məsələn biz bir köynəyi görürük, gedirik o köynəyi alırıq, onu çəki vurulur. Mağazadan çıxanda növbəti köynəyi artıq bizim ə, wish listimizə girir. Hı -hı. Amma sahib olduğun şeyin özü ilə belə xoşbəxt ola bilmək o an. Necə xoş xoşbəxtlik verə bilər. Məsələn mən dünən gecə Stinqə baxırdım. Stinq də qocalıb Və bir də fikirləşdim ki, Sting necə qəribədir. Məsələn, Nyu Yorkda bir ingilis olmağını yad planetdə yoxşadır özün hmm. və gəzir. Sonra da Ərəbistanın səhrasında gəzir başqa bir hmm. mahnı yazır. Necə adam qəribə-qəribə. E, mən onun konsertində olanda yadıma gəlir ki, Oyda, olmuşam mən, özü 2 dəfə. <laughs> özü 2 dəfə olmuşdur. Stan Stink'in havası deyib. Ah, mən, mən məsələn o anın qadrını bilməmişəm. İndi fikirləşirəm ki, Stink'in konsertində Stink xüsusi ilə 2-ci konsertində Oxford-da konsertində. Demək olar ki, masada arxam Stinkə olan bir şey də oturmuşdum və Tequila Azad içirdim. Məndə yeah. elə gəlir ki, ya, bu da çıxıb gəlsəydi <laughs> söhbət eləyərdi. <laughs> Çünki mən həftə London-da konsertində olmuşdum. <laughs> bəs o tırmışdı. Sənin <laughs> 2 dəfə şansın olur. Birincisində dəyərləndirdim, axı qədər qulaq astım. Sonra <laughs> ikincisində şey idi ki, bu niyə axı belə çıx getdi heç kimizi çey. Ay da. Və insan o o, o anın dəyərini bilməlidir. Hə. Gələcək fokuslu yaşamaq çox da bir şey deyil. Bir şey deyir, deyir ki, siz biz ümumiyyətlə gələcəyi dəyişdirə bilirik. Biz gələcəyə girməyəndə. Keçmişi dəyişə bilmirik. Biz indiyə fokuslanmalıyıq. Məsələn, mən son bir həftədə özümü boşaltmışam, nə məna da? Tamamilə özümü format atmışam. Heç bir neqativ hissim yoxdur və əhvalımı poza biləcək hər hansı bir özümə bağlı, şəxsimə bağlı hadisə təsəvvür etmirəm. Tam buraxmışam. Ə hər şeyi, hadisələri, baş verəcəyi şeyləri hamısını buraxmışam. Çünki o qardaşdır, mən xoşbəxt deyilim eee beynimdən çıxar çünki buraxmır. Son ana qədər buraxmır. Hmm. Deyir ki, sizə ağrı gəlir, şeydə də var, həmişə pirada da var o. Deyir ki, sizə ağrı gəlirsiz, onu həyatdan nə gəlirsə onu kübarcasına qəbul etməlisiniz. Yaşamalısınız və buraxmalısınız. Yəni gəldiyi ağrı. Bu gün mənim ayağım ağrıyır. Ayaq günü olub ta bu gün. Gəldi ağrı. Mən sabah, demə mələmi, oyda dünən ayağım necə ağrəyirdi. Ay indi ağramır da, qardaşım, yəni bu keçib qutarıb da. Bizə keçmişə bağlı bir şeyimiz var. 5 il bundan qabaq liftin içində, nə bilim, qalanda üstünə nəsə düşübsə, onu danışa bilər. Nə bilim, o bu körpücü sümüyünün sımması və əməliyyatını o son saniyəsinə qədər ağrılar var ha. O qədər gözəl təsvir edə bilər ki, digər səndə indi sındı bu. Demək ki, ağrı gəlir, kübarcasına qəbul edirsən həyatdan hər şeyi. Sonra onu buraxırsan və bir də demirsən ki, ayda mən filan vaxtı niyə ağrımışdım. Çünki sən onu deyəndə beyinivə alt zehni və alt şurva siqnal verirsən ki, ay mən onu buraxa bilmirəm də, ağrıdır da məni. O da səni ağrıdır. O adamlar olur ki, ay yadıma düşdü, ağrıdım. Ya çünki sən o şeydə neyron yaddaşını kaşdan çıxardırsan və deyirsən, bir az da ağrı. Mən görək hərmişə nə deyirlər. Deyirlər ki, səhər duranda bu gün çox yaxşı gündür, bu gün mən yaxşıyam, bu gün mən güclüyəm, bu gün həyatım yaxşı olacaq. Bu gün mənə yaxşı ə, insanlar da qabağıma çıxacaq, pis insanlar da qabağıma çıxacaq, amma mən stoiklər kimi də hətta hmm. əhvalımı pozmayacağam deməlisən. Niyə görə? Çünki sən bunu həm də be əsas beyinə və əsas zehninə verməzdən qabaq həm də alt zehninə göndərirsən. Alt zehin əsas zehnə qulaq asır. Mən boşaltmışam həyatıma format atmışam sıfır. Yəni su indi buradan dağıla bilər, mən bunu hesablaşmayacam, amma əvvəl hesablaşardım. Əvvəl dalaşardım. Çox pis reaksiya göstərə bilərdim. İndi isə olub, okey, mən bunu dəyişə bilmirəm. İndi bu an nə edə bilərəm? Yəni mənə görə xoşbəxtlik həm də bu ana fokuslanmaqdır. Mən ə, anı yaşamaq. Mən Camp Nou'da, şeyde Santiago Bernabeu'da Real Madrid Barcelona oyununda olmuşam. Oğlumla beraber hansı ki Messi çıxardır markasını gösterdiği oyun var. Neymar Suarez Messi. MSN triosu. Real'da Real'da Ronaldo. Domanda. Zidane. Zidane. Zidane vahşmeşçidir. Yani en belə qırğın el Clasico'du. Bu kubok oyunu deydi, primero idi. Mustafa Luisündəki baş məğləhçi bu tərəfdə Zidane. 3-2 idi yoxsa 2-3 idi? Və o oyundan bizim cəmi 2 kadrmız var o nördən. Stadion qabağında, bir də stadionun içində. Biz futbola baxmışıq, çəkmirdik. Hə, tərəfdən baxırdıq. Biz yuxarıdan. Yox, yag... Real yoxsa Barcelona? Real tərəfdə baxırıq. Niyə? <laughs> hə? A, çünki e, Barcelona azarkeşləri üçün abonament ayrılmışdı. Onlar abonament üzrə gəlmişdilər. Amma əslində siz Real? Biz Real abonamenti ilə gəlmişdik. Ha biz Real Bilet ilə gəlmişdik ora və biz qolu vuran da bizim yandakilər verirsiz kimisiz. <laughs> Ki deyərdim, "O, gözəl gol olmuş. Axırda vurdu axı 93-də vurdu yoxsa 94-də vurdu?" Mənim 2 kadrım var orada. Sonra Kiyevə getmişəm, Çempion Liqasının finalıdır. O da Liverpool Real Madrid oyunuydu. Realın çempion olduğu oyun idi. Həmin oyunda mənim ancaq Kiyevin şəhərdə olan kadrlarım var. Bir də sonuncu qolda Kariusun Sefa var da Liverpool qapçısı. Onunla onunla çəkilən kiçik bir video və o bilmirəm o video hardadır. Amma orada baş verən proseslər var, hamısı mənim yadımdadır. Yolumuzu hardan saldıq? Morvetəsinin konsertində. Mhm. Baq belə şişirtmirəm şey, də məsələni. Dordan zəhlən getmiş 80 faizi belə idi. Orda Morvetəsi oxuyur və bütün konsert boyu. Vəni qulaq. Özlərini və? çəkirlər, Morvetəsinə baxmırdılar niyə qoyursan bunları? Yəni mor vətəsində qulaqəs. Məsələn, məsələn, dünən mən filmə baxırsan, pərdə arxası filmindən 2 kadr çəkdim. 30 saniyə storydə paylaşmaq üçün ki, təbliğ eləyim Emilin filminə gəlsinlər. Çünki filmin hər kadri və hər dialoqu önəmlidir, sən o ötürə bilməzsən. Konsert də elədir. Yəni sevdiyin ehm qrupun konsertinə gedirsən, sənə ötürməmən. Sevdiyim futbol komandasının oyuna gedirəm, biz oyunu çəkmədik. Çünki adına çəkəsən, sən görürsən, he bunu. Futbol üzrə Avropa çempionatının oyununa getmişəm. Sonra belə xoşbəxt anlarım şey olur. İnsan ya? xatirə toplamalıdır, amma topladığı yer cloud var olmamalıdır da. Cloudlar olanda sonra zibilə də başqa formada çıxır. Deməli bir şey dediyim sənə. Ha, ayəs. Əslində qələbə də saxlamayın. Deməli, eee Neftçi Sirvəna Zvezda oyunu idi UEFA Kuboku. Eee Neftçinin yaxşı komanda olduğu dövrlərdir. Əhməd Əsgarov rəhmətli baş vəzirsidir. Mənim ad günümdə idi. Avqustun 21-i idi oyun. Atam bilet almışdı həmin oyuna. Mən bu ilk beyin hak maçı idi ki, Neftçinin beynəxəq maçı idi ki, mən onu canlı stadiona izlədim. 1-ci Bin, kurs edim səhv etmirəm səhv. Mənim ən xoşbəxt anım idi, bir sən niyə? Neftçi 2-0 oyunudurdu. Vadim Vasiljev gol vurmuşdu. Sonra 3-2 uddu. Qapıcı Can Girəsənzadə idi. Orda da 1-0 udduq. Əslində 2-0 burda udmaqla biz mərhələni keçə bilərdik. Amma mənim ən xoşbəxt anım idi. Biz Avropanın belə özündən deyən komandası ilə oynuyurduq və mən o vaxt telefon mobil telefon yox idi. her saniyesine böyle şey... ve oyun benim yanımdadır. Benim yanımda kim oturmuştu o benim yanımdadır. Sonra Ə Beşiktaşın mən özümə söz vermişdim, İstanbul'a birinci səfərimdə Beşiktaşın oyununa gedəcəm və mə onu almışdım qrafikimə. Beşiktaş Alaniya, Vladikavkazla oynayırdı, Qutiyonda Beşiktaşla oynayırdı, hələ Quti də qol vurmuşdu. Sən o Beşiktaş tərəfdar olmağın məqəribə gəlir. Niyə? Qaltısıra yol oldu. Beşiktaşın. He-yə. Erkəy adam rəngini takım çıxılmaz. Atatürk tək. Bir o komandanın ikinci baş Atatürkün komandasıdır. Həm Atatürk. Hə, bax o oyunda mənim ən böyük xatirəm bir sən nə idi? mən 90 dəqiqə ərzində oturmadım. Mən oturmuşdum Xamaya Hüseynə. Birdikə, dedi, qayıtdı ki, sən yabancısan. Dedi məazeriyəm dedi ki, burada oturulmaz. Oyunu ayaq üstə izləyəcəksən. Və mən orada saydım 20-yə yaxın Beşiktaş Azər Türkən ən yaxşı azərkeş qrupu Beşiktaşlardır. Dünyanın Guinness-in Guinness rekordlar kitabına düşüblər. Yer yaşan çarşının böyük Ermənidir. Hə onlar 20-yə yaxın mahnı oxudular müxtəlif mövzularda. O zaman e, Somaliya pul yığılırdı. Onla bağlı şüarlar var idi. Sonra e, abonementlərin qiyməti bahaydı. Onla bağlı e, şeyə idarə heyətinə göndərmək elədilər. Dəşi, amigo'lar oyuna baxmırlardı. Amigo'lar ancaq tribunallara baxırlardı. Bunların hamısı xatirə olaraq depolanıb məndə. Yəni ona görə konsertə gedib tələbədal çəkəndə mən başa düşmürəm. Bir az çəkdin, okey, storydə paylaşın oh, ki, mən konsertdəyəm, oh, oh. amma daimi olaraq çəkməyən odur ki, sən konsertə qulaq asmadın. Sən o anı yaşamadın da, yəni görmədin onu. Yəni elə, elə şeylər, elə anlar var ki, sən onu çəkmiyə bilərsən, çünki o çəkdiyin şeyə sonra baxmayacaqsan. Mən ən çox bizim çəkməli olduğumuz şey hesab edirəm ki, uşaqlıq övladlarımızın uşaqlıq dövrüdür, çünki o dövrü biz sonra göறə bilmirik də. Mənim atam məsələn mənim uşaqlıq dövrüdə olan nə qədər şəkillər var, atam çəkib həmsə. Fotoaparatla həvəskar idi. <laughs> Bizə önərəndə balaca şəkillə məsələn ikizgüçlüyə getməyi, mahnı oxumağı, qəmzənin rəsmləri, bunlar hamısı xatirə depolamaqdır. Amma bir yerə gedəndə bizim bir birlikdə bir xatirəmiz olsun da. Yəni hesab edirəm ki önərən o El Clasico on də yatağından çıxmayan bir şeydir. Amma bir dənə şey də eləməliyik biz birlikdə. NBA O. Əməli başda şeydə adanan, və basketbolda adanan. Bizə görəsə gözü düşür, şey, səhərə yaxın durub şayə baxır NBA-ya. NBA-ya. Amma ixtilafı yoxdur. <laughs> Benjamin Franklin-in bir sözünü yazıb kitabda. Deyir, hər gün səhər saat 9-da yuxudan oyanıb oxumaq üçün bir qəzet götürürəm. Həmin qəzetin vəfat etmiş insanların siyahısı verilən səhifəsinə baxıram. Əgər orada adım yoxdusa, o zaman çarpayıdan qalxıram. Bəli, Benjamin Franklin. Ölüm qorxudur səni? Mən istəmirəm, qorxutmuram, ölmək istəmirəm. Bəs Mən... fəlsəfədə deyilən daha çox e, yunanlıların dedikləri insan bəlli bir yaşdan sonra artıq ölümə hazırlanmalıdır, məsələsinə necə baxırsan. Amma ölümü təsəvvür eləmişəm. Necə ölmək istərdim? Danzenqrandı. Bu qondurda özü təsəvvür etmişəm özümcə. Yəni bir konkret vizuallaşdırmışam. Aha. Uh -huh. Gedirəm dənizin qırağına, qumluqda otururam. Pişiy sənsən. Ki nə ola, mala şir. Şirələşməürsən. Fil. Fil kimi səndir. Yə pişi çıxır gətirür. Sən niyə dəniz qırağında? Dənizə baxıb-baxıb Yəni <laughs> ça orada götürmək var. E? <gülüyor> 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 sən zorundasın. Sadəcə götürməyə var orada. Hə, belə özüm vizuallaşdırmışam, amma belə bir yerdə və o sadə səyahət edəcəksən. Ha, elə et çox güman ki. Çox gəzməyə istəyirəm. Ümumiyyətlə, bütün qazandığım pulları da ancaq gəzməyə xərcləyirəm. Yəni soruşsa mənim belə yığdığım kəş pulu yoxdur. Yerdən pul bir daha birrəm ki, məsəl apreldə getməyə istəram Amerikaya. 13 çapı gedirəm və gedirəm Amerikaya, qətərə getdim. Kezməyə istəram. Yəni daha çox adam görüm, daha çox şeyə toxunum, daha çox şeyin dadına baxım. Bir şey oxumuşdum, deyir ki, ümumiyyətlə fərqli şeylərin dadına baxmaq lazımdır. Fərqli ekzotik meyvə olsun. Bir də ekzotik meyvə. Eee, yəni, yaş... ekzotik meyvə gətirən var ya Azərbaycanda? Var, mənim diləyicimdir. Bu qonaq çağırmaq lazımdır. Müxtəlif eksotik meyvələr. İnsan niyə eksotik meyvə tapır? Yəni qalan nə səgəlir? Ya <laughs> online nə səgəlir? Ha, niyə mə? O, o, o da orda nə mə danışım onunla. O düşüncə maraqlıdır məndə. Necə insan ağlı. Hardan ağlına gəlir ki, Quba almasa olağa gedib Vyetnam. Draqon nə, nə idi o? Ejdəha meyvəsi. Ha, elə də şeylər var ki, meyvələr Dragon var ki, fruit. onlar şeylər onkologik xəstələr üçün lazımdır. Və qiyməti çox bahadır. Ha. Onu gətirir. Ha, belə bir dinləyicimiz var mə bizim, eksotik meyvə ticarəti edən bir şəxs oldu. Ona yaxşı ki dedin. Amma insan hər şeyin dadına baxmalıdır da. Bir çənə meyvə gətirəm. <laughs> <laughs> Yo, sən necə deyə? Yəni, ə məsələn mən İtaliya ilə bağlı deyim sənə. Burda da o kitab var, Venetsiyaya bağlı səhhət bir şeyi var Hı. və deyir ki, gədirsən desin bu kanalizasiya işləmir, divar belədir, filan belədir. Yəni Venetsiyanı gəzib onun ləzzətini almaq əvəzinə kanalizasiyasına fokuslanmamalsan da. Məsələn İtaliyada turistlərin oturduğu yerlər. Restoran var. Bir də var italyanların oturduğu restoran. Biz Səmə ilə Milan'a ilk səfərimizdə, o Milanı biz səyahət edmişik biz, Səmə ilə. Cenevrə artıq sərisinə getmişik. Bir gün yarma çəkdim, qutardım da. Diyim ki, Səmə, mən ikinci dəfə gəlib ordan nə çəkərəm, təkrarladım. Cenevrədə bir gün gəzlə biləcəyi şəhərdir də və pensiyonçuların, varlı pensiyacıların şəhəri və çox bahadır. Çox bahadır. Nə, nə, baxdın, o yaxınlıq bir şey yox, bilet var Milano. 6 evro idi yoxsa 7 evro idi? Sürətli qatarla 4 saatı orduyuq. Milan Bakı uçaq. Onda da Milandan İstanbul'a uçuruq, İstanbul'dan da Bakı'ya uçuruq. Bizim reysimiz belə idi: Cenevre-İstanbul, İstanbul-Bakı. Sadəcə biz bir dənə şeyi bilmirdik. Biz bilmirdik ki, əgər Cenevredə minməsek təyyarəyə, bizi İstanbulda Bakı reysinə qəbul etməyəcəklər. Biz bunu tranzit olduğu üçün. Hə. Biz bunu bilmirdik. Oturduq qətora, getdik Milana. Anidən verilmiş qarar. Həmişə anidən və ekspromt verilmiş qərarlar bir macəraya apardı. Ay da. Və ordu biz tapdıq İtalyanların özünün oturduğu restoranı. Balaca bir yerdə söhbətqaanın ofisi boyad idi. Cəmi 30-40 nəvər adam içəri otururdu. Həyatımda yediyim ən dadlı pizza orada olub. Və ümumiyyətlə mən İtaliyada pizza yeyəndən sonra Bakıda heç vaxt pizza yemirəm. Mən İtaliyada günorta, axşam, nəmlə gecə filan pizza yeyirəm. Tam taxıl unundan olmuş pizza olur. İtaliyada yer gelmiş kən yerli qanun vericiyə əsasən taxıla nəsə qatmaq qadağandır. Ona görə İtalyan makaronları və İtalyan unlarından istifadə edən pastalardan istifadə eləmək lazımdır. <laughs> Həyatımın ən dadlı pizzası mən orada yemişəm. Mən başa düşmüşəm pizza nədir. Və bu dəfə biz İtaliyaya gedəndə bizim İtaliya səfərimiz necə oldu? Deməli, Genoya getdik, Florensiya getdik, ə sonra Milanə getdi, oradan da İsveçrəyə keçdi. Və o Florensa da əb-bəsasən edim ki, həyatımız tam dəyişdi. Həyata baxışımız tam dəyişdi. Bu çox qəribədir. E, mən bunu Nigarla da danışanda həmişə belə mübahisəmiz düşür. "Bu sən də dedin." Hı. Mənim ən pis səyahət xatirələrim italyanlarla, İtaliya və italyanlarla Niyə? bağlıdır. Mən Turində ə, və Roma da çox incitdiləri var. Niyə? Nə biləyim, belə qaldığım bizi Turində cip aparmışdı. Çox belə bahalı lüks bir otel idi. Amma bərbad keçdi 3 gün. Niyə? Nə oldu? Cipin əməkdaşları gəlmişdi, italyanlar. Hı. Çox pis insanlar idi. Belə də belə, heç rahat olmadım. Mən 6 gün qaldım orada, 3 gün, orda, gün orada, 3 gün orada. Bəs italyanlara bənzətmirəm. Bə? Yo, tamam, Azərbaycandan gəlmişəm. İtalyan dedim mən İtalyan dedim. Salam, sağ ol versin. Tamam da, yəni hə. amma hə. Yo, mən İtalyanla bağlı çox yaxşı xatirələrim. Hətta Genoa belə də kəşf edilməmiş bir mücrizədir yəram ona. Dəhşətli dərəcədə çox xoşuma gəldi Genoa. Orda belə bir dən çimərliyi var idi. Biz o çimərliyi tapdıq səmayına. Boy e, da xoşbəxtlik yadı. Deməli, kiçik-balaca şeylərdən keçirsən kçələrdən belə-belə gedirsən. Və çıxırsan bir dənə çimərlik, çimərliyin eni təxminən 40 metrdir. Balaca balıqçı yeri olub. Burada evlərdir belə kənarda, rəngli biri yaşıl, biri qırmızı. Bizim storylərimizi və ya postlarımızı izləyənlər yəngi zamanı yeməyimi görüblər. Pəncərlərdən belə şeylər asılıb, paltarlar asılıb, balaca-balaca şeylərdir. Qumluq deyil, daşdır. Onlar orada kimillər. Yəni bu şıxıva getmisiniz ki. <laughs> Biz onu şıxıva getmişik. Amma orada bir də başqa şey var idi. Yuxarı hissədə şampan şarabı qoyublar. Kətan köynəkdə və dizdən olan şortda, yaxasına qədər açıq italyan oğlanları. Onlar üçün ora community idi. Onlar ora sadəcə şampan şarabı və pizzaya yeyərək, ayaqlarını dənizdə belə şapıldadıb biraz Cəlbovru tezdan eyni kətan köynəyi və uzun kətan dizdən olan şortunu giyinmək üçündü. Saatlarla qarqıdalı, qarpız, şirəli içkilər, pendir yemiş və qarpız fonda üçün deyil. Sənda da fonda da bu üçün deyil. Yəni qarpız, pendir, yumurtalar, nə bilim, nələr, nə, amma bir şey şey. Sən dedim ki, şeir yazda, adını qoy kebab olmasaydı. Kebab olmasaydı. Yəni qəşəng şeydir olar ə e, çabab olmasaydı. Azərbaycan bütün problemlərinin kökü qəbabdır. Yəni bu rayonu istirahət anlaşışı var o mənasız anlaşış. Rayonu istirahətə gedirəm. Hər yoldaşı ilə ya da Azərbaycanın məcəlləsinin dediyi ilə arvadı ilə ilin 364 Hı -hı. günü yaxşı vaxt keçirtmir. İldə 1 gün götürür, rayona gedirik. Hı -hı. Şahalarda qızdırır arxada. Rayona getdik. Bir, şey, üç... kebab. Bir də dəxlisiz şey, daxma kimi kabinet. Səliçi üstdə. Nə vaxta gedəndə də kabinetdə oturur. Həç də oturmur. Həyatda oturmur. Ay, kebab. Bax, kebaba görə. Toyu kebaba görə edirlər. Bir də İtaliyada mən restoran görmədim ki, kabineti olsun. Kabinet. Niyə olsun? Nə? İnsanlar restorana bir-biri ilə həm ahəng olmaq üçün gedirlər. Balaca-balaca şeydə görsən, Fransa da balaca-balaca masallar olur. Balaca masallar olur. Həç bir balaca olur. Hə, masallar şeydir və insanlar belə bir-birinə çox yaxın hə, oturur. Şəhərdəki şeylər də Paris, Parisə xas oranın restoran ə, restoran üslubuna xas olanlar da elə balaca-balaca masallar qoyurlar. Amma bir bizə yaxın çox, olasan da. Biz də. də amma yaramır da. Bu yanında oturan əclaf axı belə oturur. Belə oturur. Hə, belə oturur axı səsli videoya qulaq asır, dostuna göstərib də bax, falan kəs, falan kəsli nə tər qəşəng. Şey, Danışır, qafiya açır. Hə. Yəni e, e, sən sadəcə o belə də o an gözünə qədər xatirə dipo dipo yərsəmsə Florensa yanan bal var. E, Sankt Moris isviçrə tam əsəblərimiz sakit olduğu və meditativ bir təsir göstərdi mən. Heç meditasiya eləməyə ehtiyac yoxdur. Sən sadəcə otluğun üzərində oturursan və gölə baxırsan və gölün şəffaflığından dəyl olursan. Sən xatirələrin, şeydə xəz xatir, səfərlərlə bağlı <laughs> xatirələ... danışıla biləndir. Mənim xatirələrim çox da belə ne? şey deyil. Danışıla bilən xatirələr. Həcm bu Koreya yalnızu, Seul. Ə dostlar, bu gün biz Libranın dəstəyi ilə Əm Heim Schaperan Xoşbəxtlik və Böyük Həmmətlə Digər Kiçik Şeylər kitabını həm müzakirə edirik. Bu kitabı niyə oxumalıyam rubrikasını canlı yayımla eləyirik. Kişiləri nə xoşbəxt edir? Kişi psixologiyası və ya Johnun Penelopa Cruzla görüşü. Freud qadınların ən dərin və ən gizli arzularını açmağa müvəffəq olmasa da, kişilərin arzuları barədə aydın fikrə malikdir digərlər də həmçinin məsələn Çexiyalı romançı Milan Kundera'nın fikrincə kişi psixologiyasına xoşbəxtlik 2 dəqiqədən artıq çəkməməlidir. Düşünür, düşünürdü ki, kişilərin 2 arzusu var. 1-ci düşündüyünüz arzu əslində 2-ci gəlir. Onların ən ümdə, ən dəyərli və ən səmarəli arzusu digərlər tərəfindən böyük günah hesab olunur. Kundera'nın düşüncelerine ilk nezer salanda bu fikirlerin həqiqiliyinə şüphe duydum ama gittiğince onun haklı olduğunu genayetine getirdim. İcazə verin adi bir insandan Joe'dan nümunə getirerek size bunu sübut edin. Təsəvvür edin ki Joe'ya iki seçim imkanı verilir. Birinci imkanda ona Penelope Cruz, Beyoncé, Giselle Knowles-Carter ve Adriana Lima ile bir gece geçirmeye şansı var. amma bu imkanda digərlərinin həmin gecənin baş verdiyini sübut etmək üçün onun heç bir sübutu olmayacaq və heç kim ona inanmayacaq. <laughs> <B> <laughs> Çox yaxşıdır. <B> <laughs> Yumur əladır. Bəzi dərmanlarla ona kömək olan sevimli psixiatr istisna olmaqla İkinci imkanda isə Joe bütün gecə evdə tənh qalacaq, amma aşağıdakı sözlər yazılmış və notariusla təsdiqləmiş bir sənəd alacaq. Əziz Joe, möhtəşəm gecə üçün təşəkkürlər. İndiənə qədər sənin kimi bir kişiyə rast gəlməmişdik və bəlkə də gələcəkdə də rast gəlməyəcəksiniz. Əbədi olaraq sənin pərəstişkarın və vurğununuq, Penelopa, Beyoncé və Adriana. <laughs> Əgər Joe-nu tanısanız, onun hansı imkanı seçəcəyini dəqiq bilərsiniz. Məktubu seçərəm. <laughs> subut eləmdə. Çağrı. Kiçilər niyə belə də <laughs> yaz düşünür? Biz niyə belə qıt beynik? Adınlar bizdən ağıllıdır. Çox ağıllıdırlar. Deyir ki, burada bir dənə tədqiqat var, sığorta ilə bağlı. <laughs> Kiçilər hozudur deyə belə hər ah şeydə özləridirlər də, biznesdə, siyasətdə, bir qol gücünə. <laughs> Beyin gücün olduğunu düşünmürəm bunu. Deməli indi deyəcəm. Deyir siz bilə-bilə yoxsa bilmədən millətimizi bəyənmirsiniz elə bil. Turalbəy siz danışanda adamın biraz qıdığı gəlir. Qıdıqlananda çox şey yaxşı idi. E, Qıdıqlamaq əladır. Bir də siz bilə-bilə yoxsa bilmədən. Deyir bilə-bilə yoxsa bilə bilməyirəm. E, milləti bəyənib bəyənməmə deyil, millətin vərdişlərini və davranışlarını bəyənib bəyənməmə ola bilər. Hı -hı. Yəni Yəli, e, elə şeylər şey, var ki, onu biz e, bi, Muhərrəm İncəni AKP məhkəməyə verib hökuməti, dövləti yoxa, hmm. hökuməti yıpratmaq. Hmm. E, YouTube-da var. Çıxırmaq istəsə deyir ki, məni niyə yıpratmaqdan vermisiz? Mən yıxmaq istəyirəm, mən onu yıxmaq, <laughs> yıpratmaq nədir? Dile <laughs> bilet Biz nəyisə Bilmirəm, bilə bil eləyirsiz də demək idi. Hə, yəni e, bilə <laughs> Əlbəttə bilə biləyirik. Siz hələ bilisiz mənim nə xasiyyətlərim var. E, <laughs> Deyirsiz ki, tural qıdıqlamırsan, artıq başqa şey eləyirsən. E, Deməli, bu kitabda çox maraqlı bir şey var. Statistik e, sığorta su ilə bağlı bir məsələ var, statistik məlumatlardır. Deyir ki, dostlar bu hissəsində diqqətli qulasın. Ekrana tıklayın dostlar, ekrana tıklayın. <laughs> yani daha çok bölüşün. <laughs> TikTok'ta o başa çıkıyor. <laughs> Öyle ki. Böyle götürürler böyle, böyle. <laughs> oturur böyle. Demek <Değil gülüyor> bu adam canlı yayında oldu. Bir sözü koyuyor, o birisine Ama bu yaralı yerde. Böyle ekrana koyup böyle canlı yayında. Bak böyle bakar. Hiç eğlenir. Ekrana tıklayın o demek ki. Bana like gönder veya bölüş de. hiç eğlenir. Bak böyle oturup. Su içti. cəsdünənlər bir nəfər köftə bozbaş yerdə efirə canlı, canlı. yayım <laughs> edir. Və deyirdi ki, ekranına tıklayın. Mən baxılır. Ekranına tıklayın dostlar, ekrana tıklayın. Sonra gözü zəyif görsə, sonra belə başını yoxunlaşdırır. Bir alın, diyor, <laughs> də onca oğlum burunza deyirsən. Ekranına tıklayın dostlar, ekrana tıklayın. Hə. Daha çox adam məni görsün. Yəni mənim stremim məşhur olduğu bilinsin. Bir 100 min like yığsın da, tüm top canlı yayımlara. Amma sən axı orada canlı yayımdə maraqlı heç nə etmirsən. Maraqlı işlənirsə, niyə topda olasan ki? adam var ancaq qulağının canlı yayımını eləyir. Yəni hər dəfə qoşulur, danışır, ancaq qulağıdır. Adam var dizlərinin canlı yayımı var. Ciddisən? Hə, dizinlə danışırıq biz orada. Yəni o dizinik qoyub belə, elə şey elə. Adam var da, da şey çəkir. Damı? Nə tavan. Tavanı çəkir. Belə tavanı qoyub üzünz adına göstərmir. Adamlar ümumən şəkil qoyur və ciddi evlilik canlı yayımıdır. Və adam qoşulub efirə. Hə? və deyir ki mən sizinlə evlənmək istəyirəm. Bunun da şəkli yoxdur. Onun da şəkli yoxdur. Kimlə də evlənirsə, alasa. <gülüyor> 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 yəni Tinderdə. Ay, Tinderdə yenə foto. Görsən axı, hər şey yoxdur. E, Sən onu görmürsənsə, onun iynini bilmirsənsə, qoxusumsa feromon var da, burada da düzdür, o biraz zəifliyib. Yəni indi ə, biz cütlüləşən zaman iynəməyə ehtiyacımız yoxdur. İbtida insan o zaman onu iynəyirdi deyə feromonlar işləyirdi. İndi ehtiyac yoxdur deyə. Hətta üstəgəl ətir falan da var deyir. O zəifliyib. Amma bu feromonun yoxdu qardaşım, ona toxunmursa. Sən bunu necə eləyə bilərsən? Nəysə, burada bir az statistika var. Qadınların daha ağıllı olması ilə bağlı və kişilərin daha belə qıt beyin düşünməsi ilə bağlıdır. Deyir ki, Heim Shapira ə, həyat sıxortası ilə bağlı ə, həyat sıxortası etdirən şəxs ətan köçlükdə pulun kimə qalacağı ilə bağlı məsələdə ə kişilər öz həyat yoldaşlarını seçirlər, 95% hallarda. Uh -huh. Qadınlar isə öz övladlarını seçirlər, 95% hallarda. Qadınlar kişiləri çox az halda seçirlər. Səbəb çox gülməlidir və həm də bizim nə qədər belə bəsit düşüncədə olduğumuzu göstərir. Bizim dedikdə söhbət kişilərdən gedir. Deyir ki, qadınlar ona görə uşaqlarına həyat sığortasını vəsiyyət eləyirlər ki, bilir ki həyat yoldaşı bu olandan sonra evlənəcək, o pul o qadına qalmasın deyə, övladına qalsın deyə. Kişilər isə həyat yoldaşlarını ona görə seçirlər. Onların ağlına gəlmir ki, həyat yoldaşları ondan sonra ərə gedə bilər. Kişilərin 95% hesab edir ki, həyat yoldaşları onlardan sonra boşansalar, evlənməyəcəklər, ərə getməyəcəklər. Kişilər böyük ehtimalla fikirləşirlər ki, onlar öləndən sonra qadınları heç vaxt ərə getməyəcəklər və onlar daimi olaraq dul qalacaqlar. Sorğunun ikinci hissəsində kişilər təəccübləniblər. Axı mənnə 10 il, 15 il yaşayıb, məndən sonra necə hərə gədə bilər? Əsən necə gədə bilərsə, o da elə hərə gədə bilər ta. Yəni qırıbdı məndən sonra. Sən də <laughs> işə çıxışlaşdırırsan, Allah sağlamaş. Deməli, sabah imtahanı olanlara uğurlar, içməndax. Nə imtahandır ki? Sabah? Bazar gündə öyrəsə bax. Nə bilmək? o versiyada da gözəl o ki, nə? Yəni soba başa, ay başa gün nəyin imtahanı? Ay qardaş, çeydi, bazar gününün nəyin imtahanıdır. E, xoşbəxtlik hər insan üçün bir cürdür, Elşad yazır, xoşbəxtlik sevgidir, Rəbiə yazır. E, nə olar TikTok-dan danışmayın. Əla İstanbul TikTok-da canlı yayımə girəcəyib. Tural yata-yata kirayə pulunu çıxaranlar var, e. Gəyə, təyə. Ha, nə qışan yazır deyir ki. Aha. Gəl mesaj gəldi mənə. Bayat deyim axı İtaliya ilə bağlı əsəbləşir. Bax İtaliya da təhsil alıb da 4-5 il orada qal. Yəni çünki Avropalılar xidmət etməkdən xoşbəxt olmurlar. Onlar yaşamaqdan xoşbəxt olurlar. Bir italyanın məqsədi sənə daha yaxşı servis etmək deyil, amma sənə dadlı yemək hazırlayıb onun aldığı zövqü səninlə də bölüşməkdir. Bəli. Plus elə yoxdur. <laughs> Florensiyada oйда yaxşıdır yazdığı onun yer. Florençada bir dənə restoran tapmışıq. İtalyan restoranıdır. Kiçik bir yerdir. Yəni turistlərin olmadığı, italyanların getdiyi bir yerdir. Və orada servisi şef eləyir. Balaca bir yerdir. 6 dənə masa var, 6 dənə balaca yumru masa var. Yəni sən gəldin, gördün masa yoxdursa ya take away etməlisən, ya da gözləməlisən ki, boşalsın, orada oturasan. Çünki şef özü bişirir və özü gətirir sənin yanına. Və gətirir. İndi mən şarap içəndəyəm. Biz şarap içmərik ə, e, dedi şərab servisisi dedi ki, yox şərab içmirəm. Müslümzadı sədiyi onun bir dən namaza da dəvət etdi. <laughs> hə, dedi müsəlman falan. <gülüyor> <gülüyor> Müslüman falan. O nəyi nədir? Deməli götürdü salatı. Belə götürdü, onu düz deyir. O salatı götürdü, sənə öz əliylə təqdim edir. Bir dən bunun dadına bax, necədir? Bax mən bununla bir dən belə balzamikoya eləmişəm, falan. Balzamika. Hə, biz deyəndə sən orda Düz, sən orada onun münasibətindən ləzzət alırsan. Yəni o o, o yekunda sənin 125-30 avropulu olacaq. Bahalı restoran da deyildi. Sərf italyanların getdiyi yerlərdi. Bizdə İtaliya ümumiyyətlə Avropanın özünün böyük mədəniyyət mətbəx çeşidi yoxdur. Ya bu Yunan mətbəxidir, ya italyandır. İspaniyada belədir. İspaniyada elə ümiyyətlə yoxdur. Bir də fişən çipsi. Almanlarda da yoxdur. Burger. Hə, bir də fransızlardadır da mətbəxdə. Fransızlarda çox belə abartılı bir şeylərdir. Amma Cənubi Fransa? Fransız mətbəxi mənə çox da ə, Biz Niçsa da, biz Niçsa da olanda, ə, məsələn deyim ki, Cənubi ə, Fransa mətbəxi çox zəngindir. Burada çox dəniz məhsullarıdır Hı. və dadlıdır. Amma mənə xitab eləmir də məsəl üçün o dəniz məhsullarının bişirmə qaydası, dadını tam buraxmaqları Məsələn, İtaliya İtalyalılar da o e, yeməyin dadını, məsələn, ətin dadını hansısa formada itirirlər. Əhı. Ədviyyatlarla, əlavə elədik tərəbəzlə. Əhı. Amma fransız mətbəxində o ədviyyat məsələsi çox baskın deyil. Belə necə var verirlər. Marseldə olanda mən e, ilk dəfə orada otobus yimişəm. E, Hyundai ilə getmişdik. E, Frans Dünya Çempionatı, Avro-Fransa da Avropa Çempionatıdır ə rusy giltera maç oyundan sonra davat düşdü. Az ruslar çox ingilis azərbaycanlıları döydülər. <laughs> 50 nəfər, 200 nəfər döydü ki. Hə, orada mən birsənə anı yaşamışam. Mick Jaggerla eyni s sırada oturmuşam. <laughs> Və mənim yanında bir Qazaxstandlı var idi. O qədər içmişdi ki, yəni də şərab var idi. O da axşal var indi Bakı öünə ingiliscə. Şar Jagger tərənd tükdünsən, axşal varsın. Məklül başı. Mən yəni, şəkil çəkdim, adam balası kimi şəkil çəkirdi də. Orda şərab limitsiz idi deyə içirdilər, de, içirdilər. də, çoxusu içirdilər. Məndə bir dən rus var idi. O qərir, çərsəl getmişdi degustasiya. Bir dən e, Marseldə e, bir plantasiyadır. Orda deməli zeytunluqdur. Tam ortada ana zeytun var. Mən iki dəfə görmüşəm ki, ana zeytun deyənlə bir şey var. Bütün digər zeytunlar ondan törəyib. Düzdür? Yəni onun toxumundan digər zeytunlara əkiblər. Buna ana zeytun deyirlər. Neçə illikdir, gövdəsi çox qalındır. Bakıda mən elə bir şeyi görməmişəm, sözün açığı. Elə zeytun ağacı görməmişəm. Bəlkə də varsa da ö, göstərsələr super olar. Hə. O, o, orada bize nə verdilər? Zeytunla müxtəlif çörəklər verdilər və şarablar var idi. Bir dənə şarab var idi, orada ağzı yaxalayırsan qaytarmalısan da udmaq olmaz. O qış hamsını çəkdi. Yəni nə şarab var, hamsını dadına baxdı. Axırda bir dənə həkim var idi bizim qrupda. Yaxınlaşdı ki, dostunuza deyin ki, qışşərlə dostlar. Hə, dostunuza deyin ki, o öləcək. Mən dedim ki, o rusdur. Belə <laughs> güldüm. <laughs> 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 Ölən baxdırı, gördün. Amma, ha, orada mənə maçı çox almır ha. 2000 axırıncı dəfə artımları 2012-dən 2016 arası oldu. İlk dəfə oktobrusu mənə Marseldə veriblər. Bəyəndin də dadını? O super. Mən bəyənmişəm dadını. Ha, əla idi. Çünki mən dedim ki, mə müsəl a, mən müsəlmanam. Daha sonra mən əvəzdə məlumat Hondaya göndərmişəm. Hə, -məl haram deyil, sümü yox, yoxdur axı. Yox. Nə olsun? Kimlik ki, süsümü yoxdur. Pul, o, bəs nə haramdır? Məsələn, dənizdə bağlı nəsə xoş. Onda ətiyənlər deyirlər, ətiyən balıqlar. Haramdır? Hə, də adam yeyən balıq var, adam yeməyən balıq. Yox, akula. Onu niyə yesən ki? Akulanı yeyək, köpəy balığı. Amma balıq. haramdır da akula tutaq. Ha, ha, hə, hə, ağər yesən. Bəs pulcuqsuz pulcuq. Ay, yox, boş hey də getdi. Ta. Ə Fəral və Əli Xəyyan bəy, Abu Dabi-dən hər ikinizə salamlar. Yaxşı ki varsınız. Vaxt tapa bilən kimi söhbətə gəzirəm. Uğurlar o, sizə. Ramiz yazıb. Çox sağ olun. Bu arada Eyni Abu Dabi mənə xoşuma da. gəlməyib. Niyə? Olur. Beton yığını. Oydu, hə. Bir də Ferrari parkı da var orada gəşəng. Qalan heç nə yoxdur orada, yəni. Tamamış. Hə. Yaxşı ki olamasınız. Elə bil Dubay ondan daha şeydir. Məktəb imtahanıdır. Sabah buraxılış imtahanı. Ali məktəb imtahanının buraxılışıdır. Axı <laughs> mən elə bilirəm mənə deyir, alim, məktərim, <laughs> "Ali, məktəb imtahanını burax." Hə Ali məktəb buraxılış imtahanı. Baza Bütün bazar gündür deyird axı buraxılış imtahanı. <laughs> mənim yadıma gəlmir ümumiyyətlə. O xatirələrim yoxdur. Yo mənim var. Mən həmişə şey gət bilirdim ki, nədir amma bazar günü deyirdi axı. Həftə içində idi düzdür. Ay qəsəmatın bir dənə bazar günü var, onun da imtahanı salmısız. Queryti Adilə yazır ki, Allah bəstdə yalan angliz. Adam baxanda əsebləşir. Qəbən mən sizə bir dənə kuvertə sual verim. Siz, Siz niyə öz adınızla yazmırsınız? Çox vacib bir məsələdir ha. Siz niyə öz adınızla yazmırsınız? Yəni bir adam bir niyə öz adına? Bəs ev ki yaşayım? Hə. Yaşadım. Aha. Blok atdım. Hə, çox elədim. Sadəcə mənə çox maraqlıdır. İnsan öz adı ilə niyə yazmır? Məsələn, bir e, uydurulmuş mən var da. Onlar özlərindən bir mən uydururlar. Məsələn, keçən dəfə TikTok-da bir nəfər Volk 505 Vo Volk, yox, Volk yazmışdı, Volk yazmışdı rus dilində. Hə. Volk 505 yazıb mənə. İsaq, əleykum salam. Mən də fikirləşirəm, mən də nə səbəbdən belə də təqdirici fasan bir şey yazır. Öz aləmində güya təqdir elib də. Volk 505 adı ilə Məndə sual verim də. Yəni sən özünə volk deyirsən də, sən həqiqətən canavarsan yoxsa doğşansan? Yəqin ki, sən doğşansan özündən canavar olduğunu inandırmaq istəyirsən. 505 maşınının nömrəsidir. Keçən dəfə sənə bir şey göstərdim. Orda 313 nömrəsindən istifadə etmişdi. O maşınının nömrəsi idi. Amma qabağında isə dini nəsə adlar uydurmuşdu özündən ki, Hı? PlayStation oynayır. PlayStation oynayırdı. İnsan özü deyil. Dağ doğrusu PlayStation-dakı özüdür. Adlanması özü deyil. Özündən bir dünyada ən çətin şey özünü tanımaqdır və özünü qəbul etməkdir. Ən çətin şey də özünü qəbul etmək. Amma öz adınla, kuvertə adınla niyə çıx çıxış edəyəsən ki? Harı hardasan sən? Hardasan? Hələ. Eee Dostlar, indi hal-hazırda canlı yayımımızı bölüşməyinizi sizdən xahiş edəcəm. Çünki əli bu dəqiqə mənim üçün ə kofe fanına baxacağıq. <laughs> maram... Şir göndər. Şir, <laughs> Şir göndərin. Əli yani kofe fanına baxır. A... Bütün kofe fanına. Ya, ay nə oldu? Deməli, dünyanın ən bahalı türk kofesi. Aha, dünyanın ən bahalı türk kofesidir bu. <laughs> A, biz niyə görə bunu eləmək qərarına geldik? <laughs> Üzr istirəm. Forma versən. <laughs> hə. Və Emil Quliyevin filmində insanlar öz xoşbəxtliklərini, yəni ailə səadətinə hansısa xalanın ə, dəmləyəcəyi çayda, edəcəyi masajda və verəcəyi kompotda axtarırdılar. Bəzən insanlar öz xoşbəxtliklərini göydə axtarırlar, ulduzların düzümündə. Bəzi insanlar xoşbəxtliyi hansısa formada hansı əşyanın bu cür durmasında fenşui də axtarırlar. Bəzilər isə bu qəhvə falında axtarırlar. Deməli bir alqoritmi var qəhvə falında. Qəhvə falının. İlk paylaşırığa bu dəqiqə üçün artıq dəyəzə xahiş edəcəm bu canlı yayımı bölüşün. İlk qəhvə falı. Söhbət qaxın ən <laughs> absurd amma ən çox izlənən bir şey olacaq. Çünki Deməli... burada xoşbəxtlik var, yoxsa yox. Fatiməli bu türk qəhvəsi. Mhm. Falının tarixi tam hara gedir bilmirəm, amma böyük ehtimalı yenə saraya gedib dayanacaq da. Çünki orada bəlli bir xəritələr çıxır çıxdıqdan sonra. Ayubdi, nə isə. Ya görəsə bu dəpita blok eləyim, nə olar? Hə, elə elə, blok elə, o Mən anı yaşa. Şəh bəxt olur amma. Bəli. 179 nəfər canlı yayımdadır bu dəqiqə. Daha çox adamı paylaşasınız. Ondan oytunər başın hər fal məsələsi maraqlıdır. Aha. Netdexdəki çıxışı. Dədiyim De təsdiqini tapdı kofe falı. Doğrudan da spiritual e, spiritual insanlarsınız. Deməli, Hı -hı. E, məsələ <laughs> nə deyəsəm 9 bura daşıdırız. Ay ay yazdı. Bizim ha. ayazı ha. Ayaz getmişdi. <laughs> <diye. gülüyor> <laughs> Ploka gəlmişdə. <laughs> <ha. gülüyor> Aha. Yo biz burada axtarıq ki, burada xoşbəxtliyi var yoxsa. Deməli nədir? Bir kitab oxudum Türk qəhvəsi ilə bağlı belə bir kitab və kitab doludu fotolarla. Türk qəhvəsində necə baxmaq lazımdı, fal. Bir yerdə oxumuşam. Tamamilə belə boş bir döwəmimə rast gəldim. Məsəl bir şey deyim. Var Fələddi, bəs nə oza fali? Fali. Əliyyəddin. Yo, fali. Fali. Ay, falı. Falı qayım. Aha. A və <laughs> bütün o alqoritmlər, datalar, mən bu kitabı belə çox mm -hmm. dərininə oxudum. Mm -hmm. İnternetdə araşdırmalar elədim. Testlər var, testləri həll etdim. Şəkil qoyur, bir burada nə görürsən və elə bir ki, o seçənəklərdən is imtahanlardan keçirsəm, keçdim. Busemin bu, bu desəm əsas işə çevrilir. Korporativdən <görbətləcəyibdən> çıxıb qəhvə balı ilə şey eləmək, həyatımı təmin eləmək. Belə keçən dəfə çox uzun bir müddətdir, Bakıda oxudum mən orada qaldım. Otomoldan iş yoldaşlarımla e, getdik, oturduq bir restoranda axırda Türkəbəsi gəldi, deyib ki, verilim falınıza baxıb, bax belə çox qəlibə olub, amma bir, bir ay məsələsi deyib. Fal baxdım, dedim bunlara fallarını. Bizdə bir ə, yoldaşım var, o belə elə deyir. A, deyirəm nə? Fal ətdinin ödənişli versiyası 3 dollar, 5 manat, 6 manatdır nə səbəbi. Bu onla belə tutur. Mən nə demişəmsə, eyni şeyi deyib. Sora araşdırdım ki, fələtində ödəniş elədiyin zaman real insan baxır. Hammı da balina gördüyün zaman bu nə mənaya gəlir? Həm eyni şey deməlidir. Hə. Balinanın bir alt mənası var. Data eyni oxunur. Alqoritm ehtisim də eynidir. Ağacın bir mənası var. Ağacın mm -hmm. böyük olub balaca olmağının bir mənası var. Uşaq nəyə oxşuyur? Ölüm mm -hmm. nəyə oxşuyur? Gördün <laughs> dəniz qırağında <laughs> baxıb ölməyə var yoxsa yox? Pişi görürəm gedə. Nədir bu? Qəzə daşıdım. Düz deyirəm. Nə görünür orda? Sadəcə bu podkastı qulaq asanlar görə bilmirlər, amma <laughs> sepet kartdan qəhvə <gehbe> falına baxılır. <laughs> Şənbənizi bundan əyləncəli keçirə bilməzsiniz. Mhm. <laughs> <laughs> Tutaldı məni. Aha. Özü ə səndən danışmaq istəyib, çoxlu belə kontaktda olmaq istəyən adamlar var. Burada qadınlar üstünlüyü təşkil edir. Aha. <gülüyor> <gülüyor> Amma sən daim özü bir ada kimi aparırsan. Hı. Hmm. Ə və çox belə ayrı gedirsən. Amma burada yenə də bir qapı aralı qapı var, aralı bir qapı qoyumsan, gələ bilərsiz. Ki gələ bilərsiz. Amma o qapı elə bir yerdədir ki, elə bil ki bu qapını açadısa sabah çıxır. Kafeylə bir yerdə ki, əslində sabah çıxır, düzdür? <laughs> Bu səhsəmə göstərməyə lazım. Məncə kitab icmallarımızı həmişə ki belə canlı yayımda eləsək, həm kitabdən danışbüləcəyik, həm də çox şeylər. Aha. Mhm. Yaşlı və arıq bir qadın görürəm burda. Hansı ki, Hı -hı. real mənada Ə, sənin bir çox yaxşı işinə, ailə xoşbəxtliyinə mane olur. Mm -hmm. Arıq və yaşlı bir xanımdır. Yaşlı dedim, yəni 50 mm 50-dan -hmm. əlli, yuxarı. Aha. Aha. Burada bir eee inanmaqla bağlı ciddi bir boşluq görsənir, bir ıhı. uçurum kimi. Hə. Yəni söhbətlərimizdən də görünürdü. Ə Hansı ki əslində bir çox məsələdə hal-hazırda çox bulanıqdı fikirlərin. Amma sırf inanc və fəlsəfədə yəni yanaşma ilə bağlı ə ə əslində yəni ə e, fikrim var amma çox bulanıqdır. Bu bu sənin üçün öz daxilində nə olduğunu tam deyə bilmirəm. Sən məcəttə falə baxırıq deyirəm. Biz bunu niyə eləyirik? Elənsə getməli lazımdır. Bir şeyincəs nə? Elənsə getməzs, aha. Yaxın beş plus deyə bilərik də ildə ə, böyük bir köçmək görünür sənin üçün. Köç, köç. Hıhı. -hı. Ə burda mən bir işlə bağlı ya da pul pul yeri ilə bağlı bir dəyişiklik görə bilmirəm, amma Hı -hı. tamamilə bir məkan dəyişimi var. <laughs> Və bu məkan dəyişimi çox dərin dərinliyi olan dənizlərdir, okeanlar tərəf ola bilər, hansı ki bir okeanı, okeana həmsərhədd Orda bir evdə, yəni bir çata altında görsənir. Çata altında göstərməyə yəni yenə data olaraq bu o demək idi ki, otelyada müvəqqəti değildi, artıq bir daimi qalır. Bir damı var oranın. Hı -hı. Yəni sən artıq Hı -hı. orada daimi qalırsan. Orda o yazılır, yoxsa sən orada göstərərəm olar. Bir-bir göstərə bilərəm səhərdən dediyim bütün hər şey. Çox maraqlı oldu. Xırdalandan salamlar,ələ kim salam. Ay <laughs> da xırdalandan da gördüm mən fola baxıram. <laughs> sözə göndərirəm, yəni falə baxıram. Aha. Bu qədər. Stəkanımız da çox şey deyil əslində. <laughs> hmm. de. Bu belə. Burda nədən görsənər ki o? Bunların içindədirsən. Deməli bu arıq qadın dediyin budur? Yox. Hansıdır bəs? Bu. Aha. Aha. Bax, başı da bağlı kimdir. Diqqətlə bax onun ona. O yoxu görünmür. Göstərərəm zəbəskan. Çey. Hə, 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 göstərəsən. Əla. Ah. Super. Ah. Ən də əli turalı tanıyır deyə o dataya əsasən əlavələr edir deyə ki. Mən hala baxmağımı tərifləmək istəmirəm. Maraqlıdır ki heç tanımayan biri necə məcbur edə bilər. Get Türk qəhvəsi, gəlsən də falva baxacam Nihad. Hə, get Türk qəhvəsə gəl görək. Kaspian Plazada falə baxırıq. Otağımızın qarşısında da girişində də bir qəhvə falı elanı verərik. <laughs> Amma dostlar bu gün biz Haym Şapiranın xoşbəxtliyi və böyük əhəmiyyətli digər kiçik şeylərdən danışdıq. Çox vacib kitablardan biridir. Librafda satılır və alın oxuyun. Biz bunu ona görə getdi çünki həm də bizim bu canlı yayımıza bir e, duzu da olsun. Və xoşbəxtliyi belə şeylərdə axtarmayın. Və xoşbəxtliyi hə qəhvənin <laughs> içərisində axtarmayın. Halbuki bizim Mhm. <laughs> bu qəhvənin əmələ gəlməsi ilə bağlı keçirdiyimiz Təcrübə çox maraqlı idi da. Çünki biz getdik və biz stəkən xahiş elədik ki, biz yayımlayaq sonra sizə qaytaraq dedilər ki, müdiriyyət icazə vermir. Çaşqana icazə verdi. İca və biz bu çaşqanı aldıq. <laughs> 26 man. Tural küçədə <laughs> Türk qəfəsi içərisində yolu keçirdim. Ən pis ölüm olardı da. Piyada keçəndə əlimdə Türk qəfəsi surublar. Yəni ən intellejent ölümü idi nə idi bu belə yəni dəhşiz. Hə, ə, amma bunun da hekəsi, amma bu həssinə bizim üçün bir xatirə oldu da, hə? qəşəng xatirə oldu. Hə. Bu bizim üçün bir yer bir şey yadımıza sala biləcəyimiz və gülə biləcəyimiz və bu bizi hər dəfə yadımıza salanda bir dopamin hormonunu ifraz edəcək və bizi xoşbəxt edəcəyi bir an oldu. Əslində bu öz üzülüyündə lazımdır. Hə, əslində belə şeylər lazımdır. Türk qəfəsi biznesinə girib fal baxımı hədiyyə edə bilərsiz Əlibəy. E, sizi tanımaqla çox mərifətləmişəm. Həmişə olun. Elnarə yazır. Çox maraqlı mövzuya toxundunuz. Falçılara hələ də inananlar var 21-ci əsrdə. Terranova yazır. Və e, başqa bir səsli mesajı yoxdursa, biz yavaş-yavaş baş... hə bir səsli mesajı da dinləyə və sağollaşaq. Oy. Bu səsdi ki, yəni. Mhm tamamilə insana hökmranlıq eləyə biləcək bir səsdir. Doğrudur. Qoşudan salamlar yazdılar. Əleykum salam. Bir kəs ətdar göndərib səsi. Eşidək. Bir xanım adları da xoşlayır desənsə sə sabah otururlar. Adlar Sadiqdir. Zəhmə qop bulavarası. Salam axşamınız xeyir olsun. Poçtdan sizi salamlayıram. Əvvəlcə təşəkkür eləmək istəyirəm ki, belə ə, maraqlı bir kontent yaratmısınız. Sevərəyiz, deyirəm. Mənimlə gəlir ki, ə, hər şey axtarmaqla bağlı olan məsələdir. Xoşbəxtliyi axtarmaq lazımdır, amma məncə əvvəlcə onu tapmaq da lazımdır. Tapmağa da fokuslanmalıyıq. Çünki insan bir şeyi axtarmaq yox, tapmağa fokuslandıqda durur. Durur və baxır. İnsan durub ətrafına baxanda ə, sıra artıq öz daxilindəki mənə gəlib çıxa bilər. Və mənə elə gəlir ki, yəni mənim fikrimcə, insan cəmiyyətin, ailənin, ətrafın onu böyüttüyü mənlə öz daxilindəki özünün böyüdə bilmədiyin mənlə qarşılaşanda, qarşılaşmağa bacaranda və oturub hər şeyi müzakirə elədikdən sonra ə, çatdığı leveldir. Çatdığı o huzur səviyyəsi mənim üçün xoşbəxtlikdir. Təşəkkür edirəm. Əlbəttə, minnətdarıq. Əslində Arthur Schopenhauerin dediyi kimi əsas məsələ odur ki, sən içində nələri, nələrə maliksən, içində nələri yığmısan. Bu çox vacib məsələlərdən bir idi. Dostlar, biz sizinlə sağollaşar artıq 1 saat yarımına yaxındı ki, biz canlı yayımda idiq və bu bizim ən uzun kitab icmamız oldu. Hər şənbə canlı yayımımız olacaq. Siz də belə özünüzdə bu qeydi aparın Qeyd ki, aparım. hər şənbə axşam biz canlı yayımlardayıq. Haym Shapiro xoşbəxtlik və böyük əhəmiyyətli digər kiçik şeylər Tezpressinə nəşr etdiyi və Libravda satılan bu kitabı alın və xoşbəxtliyinizə biraz daha, daha yaxın ola bilərsiniz. Belə çox sağ olun. Görüşərik. Qismət olsun.